Verilişin sponsoru Doktor Rövşən Dadaşov. Sabahın xeyir olsun İsa. Elyar, günün uğurlu olsun. Necəsən, nə var, nə yox? Yaxşı, sən necəsən? Cümən də mübarək, həftənin son mübarək. İş günüdür. Mən də öz yerimə keçmək istəyirəm. Məncə də keç öz yerinə. Özümü nasıl qəribi hiss elədim ya burada. Buradan belə özümə belə baxıram. Qəribi hiss. Alışmışam soldan dayanım, sağa baxım. Sən də sol yanında saxlayırsan məni. Bilirəm, yəni daha çox önəmliyəm vacibəm. Tamaşaçılarla da salamlaşaq. Salamlaşaq tamaşaçıları. Və əziz tamaşaçılarla. Buyur. Mən tamaşaçıları salamlayıram. Sabahınız xeyir olsun. Bilirəm, bugün hava soyuqdur. Heç kəs evdən bayıra çıxmaq istəmir. Amma əminəm ki, işə gedənlər var, məktəbə gedənlər var və bizi kimi televiziyaya gələnlər var. Və biz də bilirəm ki, amma evdə də nə qədər insanlar var ki, oturur. Əsası evdə oturub televiziyaya baxanlar var. Bəli, bəli. Elə evdə oturub televiziyaya baxanları salamlayırıq burdan. Sabahları xeyirli uğurlu olsun. Bəli, səhər saat 10 tamamdırsa, demək ki, Kanal S-də xəbərin var verilişinin vaxtıdır. Yenə də çox maraqlı xəbərlərlə, müzakirəli mövzularla gəlmişik. Bir şey qeyd edim ki, ötən gün qonağımız sevilən müğənni, dostumuz Damla idi. Ondan sonra çoxsaylı mesajlar almışam, çoxsaylı bizə WhatsApp mesajlar gəlib, zənglər gəlib. Buna görə təşəkkür edirik siz tamaşaçılara ki, baxırsınız, yazırsınız. Sadəcə baxmaqla kifayətlənmirsə, eyni zamanda fikirlərinizi də yazırsınız, bölürsünüz. Eyni zamanda sosial şəbəkədə, xəbər saytlarında fikirlərinizi oxudum. Buna görə hər birinizə dərin təşəkkür edirəm. YouTube-da oxudum şərhləri. Bilirsən ki, bizim verilişdən sonra Bəli. Hər dəfə YouTube-a yerləşdirir. Bu arada bizim əməkdaşımız YouTube-a yerləşdirən bir gənc oğlandı. O qədər gözəl, onu hazır, qapaq şəkli düzəldir onun üçün. Elə gözəl, hazır, xəbər qoyur. Və mən özüm bir tamaşaçı kimi baxıram. Xoşuma gəlir və bu arada həmin əməkdaşımıza da dərin təşəkkür edirəm. Adını soruş xahiş edirəm. Fuad, təşəkkür edirik sənə sonsuz dərəcədə. Çox sağ ol, əziyyətin danılmazdır və biz də görürük, minnətdarıq sənə. Çox sağ ol, elə bax, belə də davam elə. İsa, elə tanışlardan söz düşmüşsən, dünənləri mən də nə qədər zənglər qəbul etdim. Mənə deyirlər ki, nə vaxt baxıram, dünən gün ərzində TikTok-a, Instagram-a hər kəs girir də daxil ola bilirsən. Deyir, nə vaxt daxil oluram, sizin verilişi görürəm. Damlanın bir səndə çoxlu sayda pərəstişkarı var və onun fan səhifələri var ki, bizim verilişdən mahnıları danışdığı, işlətdiyi sözləri kəsərək bir dəqiqəlik, iki dəqiqəlik belə paylaşırdılar və dünən gündəm ancaq bizdən danışırdı. Onsa hər gün bizdən danışırlar. Yox, tək biz deyildik. Yəni, hər dəfə belə danışanda mən qıcıqlanıram. Qıcıqlanırlar, istəyirəm qıcıqlanırlar. Çünki bizimlə bərabər bilirsən ki, çox gözəl verilişlər yayımlanır eyni saatda. Bunu dana bilməliyik. Hər bir həmkarımızdır, hər birinin əziyyəti var. Bizdən də artıq iş görənlər var, bizdən də böyük komandası olanlar var. Sən bunu özün yaxşı bilirsən, heç kimin əziyyətini danmayaq. Bizimlə bərabər bütün səhər verilişlərini, ümumiyyətlə bütün verilişlərin xəbərləri paylaşılır, iki mən qarışıq. Dünənləri, məsələn, qardaş kanal, qonşu kanal, qardaş kanal, ATV olsun, ARB olsun, Xəzər olsun. Bəli. Maraqlı xəbərlər olduqda iki mən qarışıq hər birini götürürük, paylaşırıq. Yəni tək biz deyilik. Bu formada deməyimiz üzgün olmaz. Bəli, xəbərlərə keçmədən öncə mən təkrarən istəyirəm telefon nömrələrimizi xatırladım. Şəhər telefonlarından 012-562-21-23. Biraz azalıb zəng eləyənlər, bilmirəm niyə. Deyəsən ki, zəng eləməyin artıq aları yoxdur. Qeyd edim ki, bu şəhər nömrəsidir. Bilirsən niyə? Niyə? Mən o səbəbini bilirəm. De. Sən məndən soruş, mən sənə deyim. De, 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 xəbəri, səndə deməli, xəbərlər var. Deməli, sən düşün ki, özün oturub, məsəl üçün, deyək ki, hansı televiziyada verilişə baxırsan, o qədər maraqlıdır ki, sən daxil olmuşsan o verilişin içinə, o verilişdəki o söhbətləri necə bölə bilərsən? Və dünənlərdə Damla elə söhbətlər etdi ki, elə açıqlamalar etdi ki, yəni zəng eləmək istəyəndə ağlına gəlməz ki, mən zəng eləyim, sual verim. Çünki biz onların vermək istədiyi sualların hər birini Damla ünvanladıq. Yəni necə zəng eləsin tamaşaçı? Sadəcə oturub zövq alıb bizim verilişi izləməkdən. Mən bununla qiymətləndirirəm və bununla cavab verə bilərəm sənə. Məncə də, amma elə olsa belə də, elə olsa da daha doğrusu, yenə deyirəm, şəhər nömrələrindən 562-21-23. Biz hazırda canlı yayımdayıq, qonaqlarımız gələcək, onlara suallarınızı və müzakirə edəcəyimiz mövzulara bağlı zəng edib fikirlərinizi də bizimlə bölüşə bilərsiniz. Qonaqlarımız haqqında anons da paylaşılıb, bir-birinə üçün bir daha. Yəni bilirəm ki, Vaqif Şıxəliyevdir. Bəli, Azəristar 2005-in qalibi. Bəli. Və digəri isə aktyor, prodüser. Əslində, bir insan bir çox işləri görəndə ona el arasında necə deyirlər?
Hər şey şunas deyilir. Hər şey şunas deyilir, bəli, bəli. Bəli, söhbət Ruslan Sabirlidən gedir. Əslində o gəlib, birazdan studiyamızın qonağı olacaq. Və mən istəyirəm, vaxt itirmədən xəbərlərə keçid alaq. Əslində, İsa, bilmirəm, burada da həmin xəbər var, amma yenə mən sənə məlumat almaq istəyirəm. Hal-hazırda bizim xalq artisti Aygün Kazımovanın Instagram hesabı ilə bağlı nə xəbər var? Səndən alaq istəyirəm xəbər. Təəssüflə gedirəm ki, heç bir xəbər yoxdur. Hələ də iş gedir, danışıqlar gedir Instagramdan. Hər ümid edirik ki, yox, daha doğrusu hər birimiz əminik ki, o səhifə qayıdacaq. Çünki o səhifə qayıtmaya bilməz. Bunu sən də yaxşı bilirsən. Dünən də bu haqda danışdıq. Bu vaxt ala bilər, zaman ala bilər, amma qayıtmaya bilməz. Gözləyirik hələ ki, inşallah qayıdar. Biz də bunu səbirsizliklə gözləyirik. Nə yalan deyim, ən çox da mən. Amma mən nəyə sevindim? Dünən bilməm, yeni paylaşım idi yəqin ki, Ruslan Aygün xanım prodüseri bir video paylaşmışdı məclisdən. Aygün xanım yeni bir görüntüydü. Aygün xanım hər gün bir neçə məclisdədir. O Instagram hesabı uğurlanan gündə, ondan sonra da Aygün xanım hər gün məclislərdədir. Yəni, Instagrama görə Aygün xanımı kimsə məclisə dəvət etmir ki. Yox, dəvət söhbəti yox. Sadəcə indi ola bilər ki, biraz pis ola bilər, keyfi olmaya bilər. Yox, yox, yox. Ümumiyyətlə elə bir hal yoxdur. Doğrudan onu deyim. Mən özüm danışdım. Aygün xanımın əhvalı çox yaxşıdır, çox normaldır. Yəni, bilirsən, bəlkə də mən də düşünürdüm onun əhvalı yaxşı deyil danışmayana qədər. Sadəcə düşündüm ki, o biz gəncləriyə çox çılğınıq. Məsələn, mənim Instagram səhifəmdən pul qazanıram da, yəni mənim kommersiya məqsəddi də oradan da. Çox, məsələn, həyatımı oyla qururam, yəni oradan gələn qazancla falan falan, yəni maaşa dolanmıram, belə deyim sənə. O mənim əlimdən çıxsa, bəli, mən depresiyaya düşərəm, çıxılmaz vəziyyətə düşərəm. Hətta yadımda da Instagram səhifəm əlimdən çıxmışdı. Biz də Dubaya gedirdik orada istirahətə. Sən təsəvvür et, mənim ümumiyyətlə xəbərim olmadı ki, mən Dubaydayam, mən hardayam, elə bir ki, tərki dünya olmuşdum. Hətta orada Şeyx Ziyad məscidinə də getdik. Məsciddə də ən böyük arzum oydu ki, orada dua elədim ki, bəs səhifəm, Instagram səhifəm qayıtsın. Yəni, sən inan Allaha, yəni, məndə ayrı məqsədli səhifə idi, qazanc məqsədli səhifə idi. Aygün xanımda isə bu qazanc məqsədli səhifə deyil, bu onun sadəcə şəxsi və PR yönümlü səhifəsidir. Yəni, oradan Aygün xanım heç nə qazanmır. Instagram səhifəsindən Aygün xanım 1 manat da qazanmır da. Bəzən reklamlar ola bilər, hansısa şirkətlərin reklamları falan falan. Amma bu cəhətdən Aygün xanım bunu o qədər belə dərd qubar eləyib salmıyor bürəyinə. Normal qarşılayır və özü də bilir ki, bu qayıdacaq. Ona görə hər şey normaldır onda. Əslində, mən bir mövzu toxunmaq istəyirəm isə bu Instagram hesabı ilə bağlı. Səni və sənin timsalında xəbər səhifəsi işlədən insanlar adi insanlardan çox fərqləndir. Niyə? Siz əslində ağıllı insanlarsınız. Yəni, biz adətən boşluq olur, giririk Instagrama, belə-belə gəzirik, nəsə xəbərlər axtarırıq, oradan keçirik TikToka, boş-boş vaxt keçiririk, amma siz ağıllı iş görürsünüz, oradan qazanc əldə edirsiniz. Yəni, siz əslində, mən məsəl üçün dəfələrlə görürəm, söhbət edirik, bir də baxıram, İsa girib telefona belə, yoxdur İsa, İsa nitirmişəm, baxıram, xəbər paylaşır. Yəni, vaxtını boşa keçirmirsən sosial şəbəkədə. Yəni, qənimətli pul qazanırsan sən oradan. Və sənin timsanın bir çoxları var belə bir məsələ. Mən hətta sənə 2018-ci ildən deyirdim, gəl sosial şəbəkədə, Instagramda bir səhifə aç, səhifə aç, nə qədər sənə stimul versəm də, nə qədər sənə həvəsləndirsəm də, səndə bu heç şür alınmırdı. Artıq həvəsə gəlmişəm. Çox keç həvəsə gəlmişsən, amma heç vaxt gec deyil, o da var. Nazim var idi bizim dostumuz, Nazim Qasımzadə. Salamlayıram Nazimi. Xatırlayırsan, Nazimə deyirdim ki, onda gəl, gəl, deyirdi, Aysa, sən artıq yarım milyonsan, mən gələnə kimi nə olar? Deyirdim, əşi, sən gəl də, sənin nəyə lazım? Elə hər şey pula görə düşünməkdə, sən sadəcə işi başda, pulu sonra qazanarsan. O da doğrudan qulaq astı və indi onun səhifəsi 400 minə, 500 minə yaxındır səhv etmirəmsə. Yəni, bir neçə ilə ərzində. Biraz səbir lazımdır və ən əsası o müəyyən vaxtlar vardı, o paylaşımlar. Pulu düşünmək lazım deyil. Yəni, sən düşünmə ki, mən bugün, məsələn, 50 minəmsə, 2 manata da olsa, 1 manata da olsa xəbər paylaşım. Sən həmin ərəfədə özdə xəbər elə bir şeydir ki, biz bunun içindəyik. Yəni, xəbərdən ilk xəbər tutan da bizi, ilk oxucularından da biri bizi. Yəni, birinci bizə gəlir bu məlumatlar. Yəni, paylaşım eləyəndə də bizim paylaşmağımız oxucuya daha rahatdır. Məsələn, mənə niyə rahatdır? Hər kəs mənə onsuz İsa kimi tanıyır.
Aynes'dən tanıyırdılar, ARB'dən falan falan. Yəni artıq məni bir jurnalist kimi tanıyırdılar və jurnalistin xəbər səhifəsinə daha inanırlar. Və mən çalışdım orada ən çox yeri özüm şov jurnalisti olduğuna görə, magazin jurnalisti olduğuna görə bildiyim sahəyə yönəldim. Mən demirəm, mən orada siyasətdən vermirəm, kriminaldan vermirəm, hava durumundan vermirəm, hər bir dünyadan vermirəm, hər şeydən verirəm. Ən maraqlılarını paylaşırsan. Ən maraqlılarını, amma öz bildiyim nədirsə, əsas yükü ona verirəm. Bugün də əsas yükü Kanal S-in xəbərin var verilişinə verirəm ki, çünki sən və mən buradayıq. Bəli, bəli. Xəbərlərə keçək, yoxsa qonağımızı dəvət eləyək. Qonaqla qonağımızla birlikdə müzakirə eləyəm mən deyə düşünürəm. Ona görə də mən məmnuniyyətlə bizim dostumuz, çox əziz Ruslan Sabirlini studiyamıza dəvət eləyirəm. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Həmişə siz gələsiniz. Çoxsandır efirlərdə arzulayırdıq ki, xoş gördük. Təşəkkürlər, yaxşıyam. Siz necəsiniz? Yaxşı olun, var olun. Təşəkkür edirəm. Çoxdan da əslində elə mən televizora ümumiyyətlə çox baxan deyiləm, amma internetdə paylaşımlar rastıma çıxır belə. Hə, qısa postlar çıxır rastıma və həmişə düşünürdüm ki, bizdə həmişə ümumiyyətlə köhnədən gələn bir adət var da, aparıcı bir qız, bir oğlan olur da. Bizdə iki oğlan aparıcı, yəni ki, belə bir sanki düşüncələrdə belə kiməsə deyirsən, iki oğlan, ay yox. Hələ də elədi inanırsınız. Var, var, təbii ki, var. O düşüncələr var. Yazılan şəhərləri oxusaz, görsəz, mən özüm şoka düşürəm. Və bu formatı görəndə, xüsusilə də öz doğma kanalda, çünki mən aparıcılığa bu kanalda başlamışam, veriliş aparırdım. İlk dəfə. İlk dəfə, ondan qabaq YouTube verilişi aparmışdım təbii ki, amma televiziyada kanal əsli aparmışam və bu ilki də, məncə ilkdir də, sizdən qabaq olmayıb deyəsən, iki oğlan aparıcı. Yox. Mən bildiyim qədərilə. Ona görə çox xoş oldu, yəni Kanal S yenilikçi bir kanal kimi tanınması çox maraqlıdır. Necəsiz? Şükür Allah, əla, yaxşıyam. Sizi görürəm, doğma kanalı görürəm, köhnə kollektivi görürəm. Özləri düzü təzədirlər, amma mənim üçün biraz keçmişi var deyə köhnədəndirlər. Maşallah, bu aktyorluq var, aparıcılıq var, prodüserlik var. Layihə rəhbərisiniz eyni zamanda. Yəni, bütün bu qədər bu işləri necə görə bilirsiniz, necə çatdıra bilirsiniz? Hər şey şuna sanda, bayaq dedi saxı. Ya, ümumiyyətlə, məsəl üçün deyirəm, bu dünya təcrübəsində də var, bizdə də var. Aktorluğa başlayan adam sonradan görürsən ki, yavaş-yavaş nəsə özü çəkmək istəyir, nəsə özü layihələr eləmək istəyir. Yəni, böyüyürsən də biraz da, biraz müdür, görürsən ki, artıq indi gələcək nəslədə nəsə nümayiş etməlisən, onlara ötürməlisən nə isə, ona görə. Amma belə isə, ümumiyyətlə, aktorluğa heç başlamamışdan öncə, mən elə həmişə hər şey şuna olmuşam, mənə hər şey maraqlı gəlib. Ruslarda bir söz var, daha doğrusu iki söz var. Bir var, lyubopytny adam, bu burnunu hər yerə soxur. Bir də var, lyuboznatelny adam. Azərbaycanca tərcüməsini çox təəssüf ki, bilmirəm. Yəni, lyuboznatelny adam həmişə hər şeyi öyrənmək istəyir. Həmişə məlumat axtarır, bir yeni... Maraq olur da ona, yeni informasiya olsun. Yeniliklər öyrənsin, nələrsə kəşf eləsin. Həyatda da belə gətirdi ki, elə bu xasiyyətimə görə mənim bir neçə ixtisaslarım var, filan və s. Sonra da elə oldu ki, aktorluq, sonra bir film çəkdim, sonra... Nə film çəkdim? Zəng filmi. Şəhidlərimizin ruhuna ithaf elədim. Zəfər günümüz üçün çəkdik belə bir film. Belə deyək də, ilk zəfər gününü qeyd eləyəndə 2021-ci ildə artıq biz o filmi təqdim elədik. Hal-hazırda İncəsənət sahəsindən danışırıqsa, ölkənin iki festivalının rəhbəriyəm, təsisçiyəm. Biri Book Trailer festivalıdır, yəqin bilirsiniz. İkincisinə isə 2019-dan təsis eləmişəm, amma pandemiya başladı və s. və ilaxır. Alınmadı, amma 2023-cü ildən artıq Mədəniyyət Nazirliyinin dəstəyi ilə yaradıcı həftə çərçivəsində biz bu festivala start verdik. Sinemo Mobil Film Festivalı. Sinema deyil, sinemodur. Sinema ilə mobil sözünün birləşməsidir. Bu Book Trailer kitabla bağlı olan yəqin. Bəli, bəli. Onlayn kitabıdır, yoxsa bu fiziki bildiyimiz çap kitablı, çap məhsullarından ibarətdir? Ümumiyyətlə, biraz başqa tərəfdəndir. Book Trailer Festivalı kitabla kinematografiyanın birləşməsidir. Yəni, biz gəncləri səsləyirik ki, onlar sevdikləri kitaba trailer çəksinlər. Yəni, burada həm də mütaliyə vacibdir. Kitabı oxumalısan ki, sən ona çəkə bilərsən. Nə qədər insan qatılır bu cür festivallara, mənə maraqlıdır. Bu festivallar hər ikisi lokal festivaldır, beynəlxalq festival deyil. Yox, elə Azərbaycan maraqlandırır. Azərbaycana artıq bizim bazamızda xeyli var. 200-300 nəfər adam var. Bu hər il nə qədər insan qatılır? Ümumi demirəm, məsələn, festivalı keçirdiniz. 2023-də oldu mu bu? Ortalama götürsək 100-150 nəfər qatılır. 100-150 nəfər. Yəni kitab oxuyanlarımızın sayı...
bilirəm ki, çox deyil. Əslində, yəni, Book Trailer Festivalına biz 2016-da başlamışdıq. Bu bədii kitablardan gedir də, yəqin ki. Bəli, bəli, bədii. Yəni, amma konkret biz qadağa qoymuruq. Əslində, elmi kitab da olar, falan da olar. Amma elmi kitaba, yəni, biraz ona trailer çəkmək. Bəli, çox yəqin çətin olar. Çünki orada fantaziya yer qalmır da, sadəcə olaraq elmi nəzəriyyə üzərindən gedirsən. Amma şərtimiz odur ki, əslində, belə deyim də, ancaq yerli yazıçıları. Amma hal-hazırda o Book Trailer Festivalını keçirtmirik biz, ona hələ start verməmişik. Hal-hazırda biz mobil film festivala start vermişik. Sinemaya. Bəli, sinemaya start vermişik dekabrın 1-dən. Və hələ də səsləyirik yanvarın 31-nə qədər kim istəyirsə. Bugün şükür Allah mobil telefon hər kəsdə var. Bu nədən ibarətdir? Sinema festivalı nədən ibarətdir? Mobil telefonla film çəkirsən. Bədii film, sənədli film və sosial çarx. Çəkirsən, festivala göndərirsən. Qısa da, yəni bir... Hərəsinin öz xronometrajı var, mən deyim sizə. Bədii film üzrə 5 dəqiqə qoymuşuq maksimum. Sənədli film üzrə 10 dəqiqə qoymuşuq. Sosial çarx üzrə isə 3 dəqiqə qoymuşuq. Bəli, yanvarın 31-nə kimi artıq xeyli sayda iştirakçı müraciət edib. İstəyərdik ki, bundan sonra da hələ kimlər ki çatdırmayın gəlsinlər, müraciət eləsinlər. Çəkib göstərənlər olur sizə nələrsə? Çəkib göstərmək deyəndə ki, onlar göndərirlər festivala. Baxmısınız da yəni? Göndərirlər. Yox, hələ ki tam oturub baxmamışam. Çünki gözləyirəm ki, yanvarın 31-i bitsin. Ondan sonra artıq münsiflərlə birlikdə baxacaq. Mən inşa baxımdan demək istəyirəm. Yəni, yaradıcılıq necədir gənclərdə? Bilirsiniz, ümumiyyətlə ilk festivalda mənim şəxsən öz təcrübəmdən belə qaynaqlanır ki, bəli, böyük bir gözlənti olmamalıdır. Aydın məsələ. Çünki bu hələ, yəni, məsələn, Book Trailer-i 2016-da mən Almaniyadan bu termini gətirəndə heç Azərbaycanda bilmirdilər Book Trailer nədir. Sonra yavaş-yavaş zəng eləyirdi, izah eləyirdi Book və Trailer sözünün birləşməsi falan. Mənə gələndə ayrı bir ağılma bir şey gəldi ki, kitabla bağlı. Sonra amma yazıçılar xəbər tutdular, yazıçılar özləri sifariş vermək istəyirdilər. Tapırdılar istedadlı gənclər ki, mənim kitabıma çək o da. Çünki bu Book Trailer bir təbliğat mexanizmidir. Bu sonra yayılırdı mı hardasa? Sadəcə biz öz YouTube kanalımızda yayımlayırdıq. Yazıçılar öz səhifələrində yayımlayırdılar. Yəni hərə bacar yardığı kimi bir şəkildə yayımlayırdı öz səhifələrində, öz sosial media hesablarında. Əslində, əla bir addımdır, gözəl bir işdir deyərdim. Həm yazıçılar üçün də yaxşıdır, onların yazdıqlarını ekrana həyatı verilir. Bu... Ümumiyyətlə, insanları kitaba sövq edən, kitab almağa sövq edən nə varsa, bu çox yaxşıdır. İçi mən qarışıq, mən əminəm ki, əksəriyyət telefon həyatımıza elə yansıyıb ki, mobil telefonlar, mobil cihazlar və yaxud da kompüterlar. Biz heç ondan ayrıla bilmirik. Yatanda yanımızda rəfə qoyuruq, rəfin üstünə qoyuruq. Duran əl üzümüzü yumağa gedirik, aparırıq, rakvinanın üstünə qoyuruq ki, əl üzümüzü yağ birdən zəngkilər görək orada nə var bildiklərə baxaq. Yəni telefonsuz, internetsiz, yarımçılıq. İnsan həyatı təsəvvür edə bilmir. Ümumiyyətlə, bu mobil film festivalı ideyası da elə Book Trailer festivalından yarandı. Çünki orada bizə müraciət edirlər iştirakçılar ki, məlum, bəs biz istəyirik, çəkək eləyək, amma texnikamız yoxdur, bahalıdır, bizə dəstək olun filan. Biz düşündük, nə edə bilərik? Biz mobil Book Trailer nominasiyası yaratdıq. Kim ki mobil telefondan çəkmək istəyir, onlar da çəksin. Yəni daha doğrusu kimin ki peşəkar texnika imkanı çatmır, onlar mobil telefona çəkib göndərsinlər. Sonra gördüm ki, bu nominasiyaya yaxşı bir tələbat var. Elə onda 2019-da artıq düşündüm ki, bunu ayrıca bir festival kimi keçirmək lazımdır. Mobil film festivalı olsun. O da dediyim kimi, nəhayət 2023-cü il dekabrın 1-də start verə bildik. Qalibləri nə gözləyir burada? Qalib olur mu? Ümumiyyətlə, neçə nəfər olur qalib? Qalib bu il 9 nəfər olacaq. Ay maşallah. Mükafat nə olacaq? Hər nominasiya üzrə 3 nəfər olacaq. Yəni bədii film üzrə 3 nəfər, sənədli filmlər üzrə 3 nəfər və sosial çarx üzrə 3 nəfər olacaq. Mükafatlar isə ümumi desək 800 manatdan 2000 manata qədərdir. Az məbləğ də deyil. Bəli, yəni hər nominasiyanın 3 yeri var və o məbləğlər də fərqlənir bir-birindən. Məsələn, bədii filmdə 2000 manat birinci yerdir. İkinci yer 1500 manatdır, üçüncü yer 1200 manatdır. Az məbləğ manatdır. Də deyil. Festivala kifayət qədər düşünən motivasiya edici məbləğdir. Festivala qoşulmaq ödənişlidir yoxsa ödənişsiz? Xeyr, ödənişsizdir. İstənilən kəs girib bizim belə deyək, festivalın internet səhifəsindən cinemov.com. Bəs harada maliyyələşirsiniz, soruşmaq ayıb olmasın? Onu deyirəm, Mədəniyyət Nazirliyinin dəstəyi ilə, ondan sonra Azərbaycan Respublikası Kino Agentliyinin dəstəyi ilə və bu təşkilatlar bizə dəstək olurlar ki, belə bir gənclər üçün faydalı ola bilək. Mən çox sevindim açıq belə bir sevinməkdən çox mən ümid edirəm ki, belə başlayar və normal heç olmasa ki, bəziləri normal rejissorlar, normal aktyorlar çəkər, baxar heç olmasa bəlkə də, bilmirəm nə çəkirlər, nə göndərirlər.
Ümid edirik ki, Azərbaycanda da normal filmlər çəkilər. Çünki filmlərə baxanda yerli istehsal filmlərinə nə qədər ucuz, nə qədər bayaq olduğu görünür. Yəni bura gəlib aktyorlar, aktrisalardan artıq çox qonaqlarımız olur və onlar bizə rejissorların çox şikayətlənirlər. Dəhşət dərəcədə şikayətlər var burada. Hətta bəzən elə adamlar TikTokdan, yəni aktyorluğu qoyaq bir qırağaya. Yəni ən çox tənqid olunan, ən çox hədəf olunan, ən çox təhqir olunan insanlar yəni TikTok sakinləridir. Onlar hətta onu adam düşünür görsən bu Azərbaycan sakini deyirəm, yox belə TikTok sakini. Onları çəkirlər demək istəyirsiniz. Onları başrola çəkirlər. Onlara siz görməmisiniz çəkiliş yerini. Onlara rol veriblər. Yəni aktyorlar bura gələn aktyorlar elə bir açıqlamalar edir ki, burada. Yəni biz özümüz nənəmin söz olmasın matım quruyur deyir. Yəni bu həmənki proses baş verir. Yəni kimi gəldi çəkirlər. Hətta aktyorun yerinə, aktrisanın yerinə bir İsa gəlsin. Heç bir savadı yox, heç bir təhsili yox, danışıq qabiliyyəti yox, nitqi yox. Sadəcə desin ki, mənim sponsorum var. Keç yuxarı başa baş oldu bu. Mümkündür. Bu hallar baş verir Azərbaycan kinosunda təəssüflə. Təəssüf ki, amma ümid edirik ki, bizim bu festivaldan gələcəyin böyük adları çıxa bilər. Onu hələ ki heç kəs bilmir. Məsələn, Book Trailer festivalının qalibləri çıxanda onlar həmişə deyəndə ki, Ruslan əm, nə yaxşı sizin sayənizdə bizdə özgüvən yarandı, çıxdıq, nəsə qalib olduq, nəsə onlar davam edirlər və bu gün onların uğurlarını da görəndə, uğurlarını görəndə mən də təbii ki sevinirəm ki, yəni belə bir işdə bizim də bir imzamız var, əlimiz var, bir işdə vəsilə oluruq da biz. Yəni əslində biz kimi, biz özümüzdən sonrakı nəslə dəstək olmaq istəyən, onlar üçün bir fürsət yaradan, onlara bir şans yaradan kəslərik. Yəni vasitəçiyik belə desək. Bizim əlimizdən də bu gəlir. Mən düşünürəm ki, hər kəs öz əlindən gələni eləsə, cəmiyyətimiz də gözəlləşər, hər şey düzələr, qaydasını oturar. O ki, qaldı aktrisalar, aktyorlar şikayətlənir, çəkilməsinlər o zaman. Çəkilmirlər zaten. Hə, tamam. Çəkilmirlər. Mən düşünürəm, çəkilmədikcə, ümumiyyətlə, məsələn, ən çox xoşlamadığım şey aktyor və aktrisaların qanarardan şikayətlənməsidir. Amma şikayətlənirlər, qanarar azdır, amma gedirlər, yenə çəkilirlər. Amma məcbur qalırlar, insan məcbur qalır, yemək yeməlidir. Çünki onlar 100 manat deyirlərsə, baxır bu 100 manatdır, başqası gəlir 50 manat mənə verir, mən gəlim çəkilir. Baxın, mən sizə bir söz deyim. Azərbaycan toplumunun ən böyük bəlası odur ki, bizim başımıza indi də bəzi psixoloqlar alladılar. Sevdiyiniz işlə məşğul olun, nəyi sevirsiniz ora? Qardaş, sevdiyin işlə məşğul olmalıdırsan, faydalı işlə məşğul olmalısan. Bir iş sənə və cəmiyyətə fayda gətirirsə, o işlə məşğul olmalısan. Bugünkü aktyor və aktrisaların çəkildiyi o filmlər cəmiyyətə nə faydası var? Yoxdur. Özlərinə nə faydası var? Qanarar azdır. Yoxdur. Niyə o işlə məşğul olursan? Niyə aktyor, o peşəni seçirsən? Ssenarini seçmə. Yazan aktyor deyil, filmi çəkən aktyor tamam. Deyil. O dəvət alır, məvacib qarşısında, qanarar qarşılığında bəli. Çəkilir. Məcburdur. Və bugün bəli. Aktyorların, aktrisaların vəziyyəti hər kəsə bəllidir ki, onlar necə dolanırlar. Mən daha kökündən danışıram. Məsələn, siz bayaq mən dinləyirdim, dediniz ki, öz peşəmlə bağlı Instagram açdım, inkişaf elətdirdim, düzdür. Siz düşündünüz ki, bu işin sizə faydası ola bilər və bu iş həm də topluma faydalı ola bilər. Yəni, xəbər verirsiniz, qarşılığında pul qazanırsınız da, həm də düzdür. Bəli. Bunu düşünərək gəldiniz bu işə, bu peşə adlandırsaq bunu. Yox, o vaxt pul bunu. Qazanmağı düşünmürdüm. Hiç ağlıma gəlmirdi ki, buradan pul qazanmaq olar. Amma fakt olaraq qazanırsınız da. Hazırda qazanıram, bəli. Və bizim, baxın, yenə təkrarlayıram. Mən Avropanı çox gəzmişəm, Avropada təhsil almışam filan. Yəni, düşüncə fərqli olmalıdır, yanaşmamızı dəyişməliyik. Yəni, orta məktəbi bitirən şəxs boş-boşuna gedib universitetə girməli deyil. Gedib boş-boşuna girib aktyorluğu oxuyub sonra deməli ki, niyə maaşlarımız qalxmır, niyə belə... Sən gələndə bilməlisən orada vəziyyət necədir, düşüncəli şəkildə onu seçməlisən. Tək aktyorluqdan getmir, bütün ixtisasların. Mən kökündən danışıram məsələnin. Yəni, indi də hamı gəlib doluşub, qalıblar belə ki, o azdır, bu azdır. Hə, bu bir periyoddur, bunu yaşayacaq. Çox ümid etmək istəyirəm ki, düzələcək vəziyyət, amma bəlli deyil. Nə vaxt? Neçə ilə, nə vaxt biz görəcəkmi o düzəlişi, görməyəcəkmi? Təbii ki, amma bir şey deyim ki, Mədəniyyət Nazirliyi bu istiqamətdə müəyyən işlər aparır, müəyyən addımlar atır, amma yenə də burada, amma hər şey burada Mədəniyyət bir tərəfli deyil. Bəli, atmaq olmaz. Bəli, bütün bəli, işi görən bəli, Mədəniyyət Nazirliyi təbii deyil. Ki. Özəl şirkətlərdir, produksionlardır, film çəkirlər, yayınlayırlar. Mən sizə belə başa düşdüm ki, bu işin düzəlməsi üçün bünövrəni düzgün vurmaq lazımdır. Təbii ki, hər bir işdə elədir. Yəni bünövrə yanlış olanda, yəni hamı necə deyim, baxın, bir bazar təsəvvür eləyin. Kimsə gedir mal satır da. Bazarda ən çox hansı mal satır? Hansı mal yaxşı gedirsə, hamı gedir onu satmaq. Mən düşünmürəm bünövrədəndir. Məncə ümumiyyətlə bir qadağa qoyulsa ki, filmlərdə qeyri-peşəkar
demirəm savadı olmayan. Bəli, elə adamlar var ki, heç aktyorluq təhsili yoxdur, savadı yoxdur. Mədəniyyət İncəsənət Üniversitesini qurtarmayıb. Amma illərdir bu sahədədir və artıq bəlli bir təcrübəsi var. Okey, mən anlayıram, bunları çəkmək olar. Amma bəzən biz baxırıq sıfırdan, bu qəşəng qızdır və sponsorla gəlib deyənə bunu filmə çəkirlər. Bax, bunlara qadağa qoyulsa və çəkiləndən sonra böyük bir cərimələr olunsa, ki, niyə görə tamaşaçının qarşısına sıfır təcrübəli bir insanı çıxardırsan və bu sahədən anlayışı olmayan ən əsası. Əgər təhsilini alıbsa, bu təhsili alanlara buna görə, məsələn, deyə də Sabir müəllimi götürək. Ruslan, Sabirli. Ruslan müəllimi götürək, kifayət qədər götürək ki, savadlıdır, təcrübəli aktyordur. Və fasiliyə ayrılırıq. 30 saniyə ayrılacaq. Və ona deyirik bu məbləğ razılaşmır. Gedirik el yarı yoldan keçəni deyirik ki, bu qiymət azlaşsan qağa. Deyir, hə, keç sən oyna. Zaten o da baş verir bu gün bazarda. Bu baş verir, buna qadağa qoyulsa, mən əminəm ki, problem müəyyən qədər düzələr. Və üstəlik bu film və seriallar OTK-dan keçir amma. Kanallar OTK-dan keçir. Ayrılaq fasilədən sonra mütləq davam edəcək. Bəli, qısa bir fasilədən sonra yenidən studiyamızdayıq. Bizə yeni qoşan tamaşaçıları bir daha salamlayırıq. Sabahınız xeyir olsun deyirik. Fasilədən öncə danışırdıq, bu əslində çox qalmaqalı bir mövzuydu, amma sizin sözünüzü kəstim bayaq, amma davam edə bilərsiniz. Saldınız da mən qalmaqalın içində də. Düşmən olacam indi bütün aktyorlarla, aktrisalarla, rejissorlarla. Mənə lazım edə demə. Niyə düşmən olursunuz? Çünki düz söz həmişə acı olur. Kiməsə nəsə bir nöqsan deyəndə, hər halda indi bizim də bəlli bir təcrübəmiz var da, nəyisə deyirsənsə bunu düzəltmək üçün deyirsən. Amma hər kəs onu qərəzli və özünə qarşı qəbul edir. Və incir. Bilirsiniz nə qədər təkliflər olur? Məsəl üçün, bombas, hər kəs də özü yazdığı senarini bu tərzdə bəyənir. Beləsi olmayıb Azərbaycanda. Bu patladacaq, bu tutuzduracaq. Amma sən baxırsan, oxuyursan, başa düşürsən ki, yəni... Bu plagiatdır bu. Hə, adam deyib də həvəsdən sala bilmirsən. Görürsən, gəncdir biraz, deyirsən, hə, lap yaxşı, xeyirli uğur olsun. Məlim çəkilərsiniz, deyirəm, yox. Niyə? İşim var, istəmirəm. Belə aparıcılar da var, biləsiniz. Necə? Yəni, belə aparıcılar da var. Deməli, 10 ildir xəbəri hamı bilir, hər kəs bu xəbərdən halidir. İlk dəfə biz evdə otururuq, baxırıq ki, bu nə danışır? Saytlara baxırsan ki, 10 ildir bu xəbərdən hər kəs danışır. Televiziyada ilk dəfə deyir də yəqin. Televiziyada ilk dəfə deyilir, 10 ildir televiziyada danışılan mövzudur, hər kəsin bildiyi sadəcə mövzudur. Aldadır. Bilirsən də kim nəzərdə tuturam yəqin? Aldadır sadəcə. Xanım aparıcıdır, ilk dəfə. Heç kim bilmirdi bunu. Bu kanalda deyil. Yox, bu kanalda deyil. Yox, qonşu kanalda. Şükür. Yəni, və çox baxılan verilişdir, çox sevilən bir xanımdır. Mən özüm də onun verilişlərinə baxıram maraqla. Çünki böyük təcrübəsi var. Amma bu xanımın verilişində nə baş verirsə, hər şey ilk dəfədir. Ümumiyyətlə, geri kürəsində ilk dəfə baş verir. Yox, mən adını soruşmayayım, siz də deməyin. Çünki bir dənə dostumuz adımı çıxar, sonra mən qalaram ortaya. Adını deməyin, mən bilməyim, mən tanımayayım. Yox, ad demirik, amma fikir bildirə bilərsiniz. Yəni, düzgündürmü bir aparıcının belə bir... Əlbəttə düzgün deyil. Yəni, onu hiç soruşmağa dəyməz. Bilirsiniz, məsələ nədədir? Ola bilsin, o aparıcı bəlkə də bilmir. Yox, bilir. Şovbiznesə çox gözəl tanıyır. Neçəllərdir bu sahədədir. Əlinin içi kimi tanıyır. Bilirsə, nə bilim, tamaşaçını aldatmaqdır da. Onsuz da bugün hamı aldadır da tamaşaçını. Yazıq tamaşaçı nə var? Yox, hamı aldatmır. Biz şəxsən... Oturub televiziyanın qarşısında yazıq tamaşaçı. Elə nə eşidir? Deyir, əgər, biri mənim anam. Deyim sizə. O əvvəl idi, mən sizə deyim. O, mənim anam hələ də elə bilir ki, televizorda deyilən bütün şeylər düzdür. Allah can sağlığı versin mamanıza. Hələ də Sovet dövrünün düşüncəsi ilə yaşayır. O elə başa düşür ki, televiziyada nəsə deyilirsə, deməli düz deyirlər. Gedib bunu mütləq eləmək lazımdır və mütləq bunu dinləmək, qəbul eləmək yaşlı lazımdır. Yaşlı nəsillə razıyam, amma gənc nəsli aldatmaq indi mümkün deyil. Gənc nəsildəki televizorda, nə bilim, əksəriyyəti internetdən indi baxırlar da nəcürsə. Hətta o baş verən qalmaqallara bu yaxınlarda Xəzər telekanalında Mənzurə Musayeva getdi Mətanət Əliverzivan verilişindən. Düzdür, YouTube-da baxdım ki, bu hadisə necə baş verdi? Bunun qalmaqalını anlayım da, yəni necə oldu ki, insan durdu, birdən-birə çıxdı, getdi. Yəni, bu ona qədər də böyle bir qalmaqal olmadı. Yəni, mən istədim götürüm xəbəri paylaşdım paylaşmağına. Amma o qalmaqal necə yaşandı, o hissəsi tapa bilmədim. Sadəcə oxuyanda belə eləyirdi musiqiçilər ki, yəni mənim səsimi o notdan götürmək düzgün deyil də. Çünki üç nəfər edilər orada. Və o qalmaqalın hissəsi yox idi, sadəcə getməyi var idi. Tamaşaçıları heç kim inanmırdı ki, bu hadisə real hadisədir. Mənim özümə də şübhəli gəldi ki, yəni 10 ildən artıqdır, mən də televiziyadayam, mənim də başıma gəlib ki, qonağımdan gələndə istərsə mən sansısa sual
onun boğazından keçməyib, onun dediyi söz mənim boğazımdan keçməyib, bir arada bir hadisə baş verib, qığılcım baş verib. Yəni bu cür hələ baş-başa düşürəm, bəlkə də montaj olunub falan falan ola bilər. Amma birdən-birə Mənzurə Musayeva durdu, getdi. Mətanət xanım uzun bir monoloq orada deyir və onun ünvanında da xoşa gəlməz sözlər falan falan. Tamaşaçılar hər biri yazırdı ki, bezdiyi bu süni qalmaqallardan reyting yığmaq üçün bilmirsiniz nə edəcəksiniz. Mən demirəm bu sünidir. Mən bunu heç şübhə də etmirəm. Mətanət xanımla biz bir yerdə Aynes telekanalında çalışmışıq və illərin təcrübəsi olan biz hamımız ona qulaq asıb, ona baxıb televiziyaya gələn adamlarıq. Amma tamaşaçını inandırmaq olmaz ki, o real idi. Yayılan görüntülərdən hər kəs deyir ki, bu fake, yalan, saxta, bezdik, reyting yığmaq üçün bilmirsiniz nə edəcəksiniz. Bax, bunlarla rastlaşırıq. Hətta tamaşaçı real olan, televiziyada real baş verən hadisəni belə artıq inanmır. Deyir ki, bu qurmadır, yalandır. Yəni, dəfələrlə mən müşahidə olmuşam. Artıq tamaşaçı oyanır. Sadəcə sosial şəbəkələr insanları aldadır. Bəzən mənim anam da sosial şəbəkədə nəsə görür, yalandan başlar yazılır, filan kəs qəza keçirdi, öldü. Yoxdaq elə bir söhbət. İnanırlar. O da inanır ona. Yəni, insanların hisslərlə oynayırlar bu baxımdan. Aktyorluğa qayda. Qayda. Ən son nə? Vəziyyət pisdir. Uşaqlar. Qanararlar azdır. Sizə ən çox aldığınız qanarar nə qədər olub bu günə qədər? Məbləği səsləndirməyəcəm. Niyə səsləndirmirsiniz? Aktyor salı nə adətdir səsləndirmir? Nə olacaq ki? Çünki bir qanararı almamışdan öncə sən bir müqavilə imzalayırsan və orada biznes sirri deyilən bir şey var. Yox, biz demirik hansı filmdən, hansı nə qədər qanarar almışsa, onu soruşmuruq. O cəhətdən ona görə açıqlamaq, səsləndirmək düzgün olmur. Amma bir şey deyim ki, qanarar yüksək deyilsə, mən çəkinmirəm. Zatən ona görə bugün mən efirlərdə çox yoxam. Mən seçmə olaraq nəyəm 3 ildə bir dəfə nəyəsə çəkilirəm və salam kifayət qədər, amma razılaşdığım Təxmin ən çox aldığınız qanara nə qədər? Ortalama bizə deyin. Deyə bilməyəcəm. Hardan biləcəyik, amma hardan biləcəyik hansı filmi? Səsləndirə bilməyəcəm, amma onu deyim ki, məsələn, o dövrlər ki, hansı ki prezidentimiz maliyyə ayırmağa başladı, Avropa oyunlarına kimi yadınızdadır seriallarının inkişafına, xarici seriallara çıxışıdır, o ərəfələrdə ən çox qanara alan aktyor mən idim. Hər kəsdən. Qıskanırlar, həmcələrinizi soruşurlar. Mənim qədər. Yox, demirdim, zaten bilmirdilər. Çünki müqavilə vardı, gizlin ödənişlər olurdu. Ona görə heç kəs bilmirdi. Çünki varaq aktyor-aktrisalarda. Sən Allah nə qədər aldın? Təbii ki, var. Hələ tək o deyil. Aktyor-aktrisalar arasında bilirsiniz nələr var? Nə? Məsələn, tutaq ki, rejissor axtarır İsanı çəkməyə. İsa xaricdədir. Yox, İsa xoşlamır elə şeyə çəkmək. Məsələn, İsa aktyordursa, ha, əgər deyirəm. Yəni, o qədər belə burmaqlar, o qədər hadisələr var ki, yəni bu paxıllıqdan danışam. Mənim başıma gəlməyib deyə deyirəm, amma gəldiyini də bilmirəm, xəbər tutmamışam. Yəni, kimsə mənə deməyib ki, sənə barəndə kimsə belə dedi ki, burada yoxsan, filansan. Çünki mən bir ara həqiqətən köçüb Gürcüstanda, Tiflisdə yaşayırdım, 3 il orada yaşadım. Sonra Almanyada bir il falan yaşadım təhsillə bağlı. Ona görə bəzi momentlərdə ola bilər ki, düz çıxsın. Bunu dəqiq deyə bilmərəm, dəqiq bilmədiyim şey də deyə bilmirəm, amma kənar kollegalardan eşidirəm ki, onlar barəsində belə hərəkətlər olub, onların qulaqlarına çatır. Yəni, belə şeylər ümumiyyətlə bu sahədə, belə deyək də... Ümumiyyətlə, şov-biznesdə bu. Hə, şov-biznes. İncəsənət demək istədim, amma incəsənət tam uyğun gəlmir. Çünki incəsənətin elə qolları var ki, onlar biraz daha sakin, daha nisbətən durus su kimi axır. Və məhz bu şov-biznes hissəsində bu serialdır, istər müğənnilərin sahəsidir, burada çox belə şeylər var ki, hamı bir-birinin üzrünə gülür, öpüşür, görüşür, deyirsən ki, kənardan baxırsan, hətta həzət aparırsan ki, məsəl üçün, niyə filan kəs İsa ilə dostu, mən İsa ilə dost ola bilmirəm, gedib o kurqa düşə bilmirəm, belə olur da kənardan kimsə. Amma halbuki məsələnin içində girəndə görürsən ki, o deyil, görürsən ki, əslində o deyil. Hamı elə yalandan tədbirdə görsün, ay can, necəsən, filan, belə... 20 saniyəlik video belə çəkilək, hekayə çəkilək kimi. Hə, çəkdilər, atdılar, belə sonra və salam. Kənarda isə hətta onları o görüşdüyü adamın arxasında danışan da görə bilirsən, duya bilirsən, çatı. Nələr görmüşük biz, nələr? Belə bu simalıq, iki simalıq və yaxud da simasızlıq, bu da var, bu da var. Amma nə bilim, bəlkə də bu bir məcburiyyətdir, bəlkə də... Bunun belə olması, amma mənə xoş deyil şəxsən. Mən istəyərəm ki, həmişə, məsələn, bayaq soruşduz ki, kimdənsə qalmaqal var. Yox, olmur. Çünki məndə qalmaqala bir yol açmıram, bir vəsilə açmıram. Hər kəsindən çalışan mehribanlıq olsun, ünsiyyət olsun, hər kəsindən dostlaşıram.
elə şov müğənnilərdən də nə qədər dostlarım var, belə deyək. İndi mən dost hesab eləyirəm, amma bilmirəm onlar nə fikirləşirlər. Heç kəsi xətrinə dəyməsin. Və kino camiyəsindən də var, yəni aktyorlar, rejissorlar belə filan çalışıram, hamı ilə eyni səviyyədə, mehriban, necə lazımdırsa bu qaydada davam edir. Rejissorlarla aranız necədir? Mənim rejissorlarla aram yaxşıdır, amma rejissorların arası ola bilər ki, mənimlə yaxşı olmasın. Yeah. Çünki çox atqaz edirəm, çox getmirəm falan. Onlar da küsürlər. Nə qane etmir sizi? Mənim üçün iki vacib şey var, İsa. Birincisi senari, özül. İkincisi kim çəkir? Əslində üç oldu deyəsən. O kim çəkir biraz keçmək olar da, yenə müəyyən məqamlarda keçə bilirsən. Amma senari və qanarar çox böyük önəm təşkil edir. Ola bilər ki, yaxşı, gözəl bir perspektivli senari görəsən, orada qanarara göz yuma bilərsən. Hə, yumursan ki, çünki o sənə başqa tərəfdən pul qazandıracaq. Çünki orada perspektiv varsa səni tanıdacaq, populyarlaşdıracaq və digər tərəfdən bu cür kompensasiya tərəfini fikirləşirsən. Bizim sahə ən azından belədir. Və yaxud da ki, senari bərbatdır, amma yaxşı bir qanarar məbləğ ola ki, sən gedirsən, bilirsən ki, əsl vecibə deyil də, indi bu zəif senaridə olsun, amma kifayət qədər yaxşı bir məbləğ alacaqsan və güzəranda müəyyən dəyişiklikləri eləyə biləcəksən bu məbləğlə. Aha, elə bir rol varmı ki, onu arzulamışsınız, amma hələ də onu canlandırmamışsınız və rejissordan həmin rolu gözləyirsiniz? Əslində gözləyirəm, yox, gözləməyim biraz ümitsiz bir şey olar, amma mən həmişə xoşlamışam ki, biraz belə James Bond üslublu belə rollar, demirəm indi James Bondam, amma o tipli bir rollar istəmişəm, amma Azərbaycanda onun çəkilməsi qeyri-real olduğu üçün elə bir gözləntim yoxdur. Bu sadəcə olaraq bir fikirdir, arzudur ki, əvvəl gündən beynimdə fırlanır ki, belə bir rol olsaydı yaxşı ifa eləyərdim məncə. Bəs deyirlər rejissorlar, həqiqətən də mən də neçə dəfə eşitmişəm bu haqda, mən indi siz daha yaxşı bir soru mətbəxi bilirsiniz. Yaş məsələn 40-ı keçdisə, həmin o aktyora baxmayaraq ki, məsələn siz cavan rolda oynaya bilərsiniz də, deyirlər ki, sən o yaşdasansa onu oynaya bilməzsən, obrazı canlandıra bilməzsən. Baxın, sizə belə bir şey deyim də, bizim gözəl aktyorumuz var, dostumuz, qardaşımız Elşən. Elşən Rüstəmov. Aha, aha. Neçə illərdir o eyni yaş kateqoriyasında rollar alır və heç kəs də ona demir ki, yox sən artıq yaşlanmışsan falan. O adam öz arıqlığını, fakturasını falan. Komediya filmlərində çəkilib dəfələrlə saxlayır. Yəni var belə, amma məsələn kastlarda belə bir şey var, kastinglərdə. Məsələn həmişə soruşurlar yaşını. Mən həmişə izah etməyə çalışıram ki, bu pasportu yaşını siz nəzərə almalı deyilsiniz. Siz nəzərə almalısınız insanın görüntü yaşını. İnsan var ki, və indi gəlin açıq etiraf eləyək ki, bu həyat tərzi ilə də bağlıdır, insanların baxımlılığı ilə də bağlıdır ki, insanlarda o qocalma yaşı biraz uzaqlaşıb. Yəni, gec qocalır. Qısa lakonik el dilində desək, gec qocalır. Əvvəl 45 yaşına, 50 yaşına çatmış adama biz belə şey baxırdıq. Bəli, eynən. Üzü qırışlı falan, daha bu ağ bir şey, ağ saqqaldırsa, indi elə deyil. İndi insanlarda biraz o yaş həddi sanki biraz gedib o tərəfə. Bəlkə də 60-65-ə çatdı. Bəlkə bir 5 il, 10 il, ən azı minimum 5 il, 10 il belə bir fərqliyi var. Ona görə bugün kastlarda pasport yaşını soruşmaq və ona istinad eləyib. Çünki elə adam var, məsələn, heç baxmır. Mən tanıyıram, bəzi kast direktorlar var. Adamın üzünüz adını düşünmür. Bunun yaşı 45-dir. Yox, bizə bu lazım deyil. Bizə 44-ə, 42-yə qədər lazımdır, 40-a qədər lazımdır. Amma baxmır ki, məsələn, o 45 ola bilər, 35 görürsən. Hə, bu cür nüanslar var ki, bunu ən yaxşı kast direktorlar artıq bəlkə də nəzərə alırlar, o qayda ilə işləyirlər. Amma çox təəssüf ki, əksəriyyət o köhnə klassik qayda ilə gedir. Hə, pasport yaşın neçədir? Nə bilim, 35. Hə, yox, bizə 30-a kimi lazımdır. Belə bir mənasız olur. Hə, bu Elşən Rüstəmov dediniz. Baxdım Google-da 52 yaşı var. O neçə yaşı canlandırır adətən? Gəncləri mi canlandırır? O hardasa 40 yaşa belə deyim, 35-40 yaşları çox rahat 35-40 yaşı çox rahat. Qrimdən də çox şey asılıdır. Ötək qrim deyil, onun o fakturası odur. Yəni onun baxmayaraq ki, indi saçında biraz ağarmalar falanlar var. Mən salam verirəm. Onu qaraltmaq olur da, yəni. Yəni təbii, yəni adamın o yəni qarını buraxmayıb, özünü arıq, fit saxlayıb. Yəni bilirsiniz, insanı kök göstərən amillərdən biri, daha doğrusu yaşlı göstərən amillərdən biri onun kök olmasıdır. Onun qarınlı olmasıdır. Yanaqların çıxmasıdır. Biraz var, biraz var. Yəni insan arıq olanda ona o yaşı vermək olmur. Elyarı neçə yaşa çəkmək olar sizcə? Bax, bir aktyor kimi baxsaz. Nə bilim. Elyar əslində gəncdir yəqin ki, amma biraz yaşlı görsə. Mən düşünürəm 30-35, belə düşünürəm. 35? Bəs mənə necə düşünürsünüz?
Siz Elyardan böyük olarsınız. Ama bu cür fakturayla daha gənc çekilə bilərsiniz. Bir 30'a falan çekilirsiniz siz de bence. Aslında 30'dan bir 25-30'a falan. Ölürüm. 39 yaşında değilim. Ölürüm. 31 yani, yaşlı bende. Elyar. Ama adeta bana... En yaxşı yaşınızdı. Biraz, biraz formaya düşsən. Aslında yüngül biraz formada olan da daha böyle... Cumhuriyet hissedim özümün. Başlayacağım bu haftadan inşallah. Ben bir dəfə, mən deməli Tiflis'de yaşayanda, mən özüm hiss eləmədən də kökəlmişdim. Sonra şəkil çəkdirəndə baxdım, gördüm ki köynəklərə yerləşmirəm, paltarlara yerləşmirəm. Vay, vay, vay. Şey çıxdım tərəziyə gördüm 95 kiloyam, 97'ye də hətta çat. Belə də 97'ye falan yaxın. Geyim isə köhnə geyimlərdir. Yəni belə partlayıram konkretdə belə. Şəkillərdə bəzi şəkillərdə elə bilirəm nə qəşəng kaçok kimi görsənəm, qollar zətta partlayır, köhnəyi dartılır. Sonra fikir verirəm ki, akazı mən kökəlmişəm, mənim xəbərim yoxdur. Onda belə bir ağlıma başıma yığdım ki, bu hara gedir 97-nə? Mənim çünki boyum 1.80-dir. Və normal insanda 1.80-sə çəki 80 ətrafında 85. olanda yaxşı olur. Amma mən aktyor olduğum üçün efir biraz da kökəldir. Mən gərək 80-dən də biraz aşağı olum ki, bir heç olmasa 3 kilo aşağı olum ki, bir 78-ə falan düşsəm 2 kilo da fərq eləsə bəs eləyir. Yəni necə arıqladınız belə? Mən üçün arıqlamaq biraz sadədir. Məsələn, pandemiyada yenə kökəlmişdim. Amma bir aya 14 kilo, yox, səhv elədim. 11 kilo çəki atdım necə? Mən. İdman hərəkətlərilə, hər gün 11 kilometr sürətli gəzməklə, yeməyi gündə bir dəfəyə qədər azaltmaqla, çörək yeməməklə. Elyar özvə gəl. Elyar göz böyle qaldı. Elyarın gözünü görərdiniz gəl. Elə yaşamaq olur. Açığı bir ay dedim, yadıma 2 il öncə mən idmana başlayanda bir aya 12 kilo atmışdım mən bir aya. Normal yeyirdim, çörəyi yemirdim, ama normal qidalarım. Çünkü adam enerji itirir ve yeməlisən, yeməsən o əzələ bərpa olmur. Düzdür. Bir aya mən 12 kilonu atmışam. Yani məqsəd qoysam eləyərəm. Ama siz yəqin ki gərgin fitnesle məşğul olmuşsunuz. Mən gərgin fitnesle məşğul olmayaraq arıqlatmışam onu. Ona göre yeməyi azaltmalıydım. Mən presə işləyirdim ve bir de o... Pregolka deyilirdi, Rus dilində, Azərbaycan dilində. Tullangaç. Tullangaç. Ha, belə bir şeylərlə, yəni yüngül gimnastikayla, yüngül gimnastika, müxtəlif hərəkətlər var idi də orada. Yüngül gimnastika, yeməyi gündə bir dəfəyə azaltmaq. Özü də çox qəribətsizdir ki, səhər və gün ortadan imtina eləmişdim, axşam yeməyini yeyirdim. Axşam, amma 7-dən sonra yemirdim, axşam yeməyini yeyirdim. Tutaq ki, olsun saat 7-də yeyirdim, çörəksiz yeyirdim. Və yüngül gimnastika plus da hər axşam elə yeməyimi yiyib, bir yarım saat dincəlib, çıxırdım 11 kilometr şəhəri gəzib qayıdırdım. Amma sürətli gəzir. Belə o bəzi adamlar var, soruşursan nə edirsən? Həmən hər axşam gəzirəm də 10 kilometr. Bax belə. Belə rahat belə gəzir. O gəzmək deyil, o idman yürüşü deyil, sürətli yeriməsən. Bəli. Sürətli tər axmalıdır səndən. Mütləq. Qaçış kimi. Qaçışın fərqi odur ki, qaçış sənə təngə nəfəs eləyir. Sürətli yeriyəndə də təngə nəfəs olursan azacıq, amma qaçış kimi daha ləhləmirsən. Ləhləmirsən, bəli. Amma tərlədir, kürəkdə hiss edirsən ki, sulanmısan artıq. Bax, odur, sürətlə yerimək lazımdır. İndi arıqladıqdan sonra çörək və şirniyyatı yığışdırmısınız yoxsa? Yox, mən şirniyyatı sevirəm. Mən şirniyyatsız yaşaya bilmirəm ümumiyyətlə. Məndə çox maraqlıdır ki, bax belə gənc vaxtlarında mən şirniyyat falan yemişəm, heç vaxt kökəlməmişəm. Məndə metabolizm ümumiyyətlə sürətlidir. Sadəcə olaraq, bəlkə də insan artıq biraz yaşlandıqca metabolizm başlayır, o qədər sürətli olmur, biraz ləngiməyə başlayır. Ondan sonra orqanizm dəyişikliyə uğrur, onda o məcbur qalsan, amma mən şirniyyatsız yaşayamıram. Mən yiyirəm, sonra, məndə belə deyim də sizə, xüsusi bir rejim yoxdur ki, il ərzində davam edirəm. Mən də belədir, bir 2-3 ay düzəltdim, yerinə qoydum, sonra 2-3 ay yenə yiyirəm, kef eləyirəm, sonra yenirəm. Bu normanı azacıq saxlayır, çox qoymuram daha kökəlməyə. Üzük diqqətimi çəkdi. Bir növ Kuruluş Osmanlı'da Osmanlı barmağındakı üzüyü xatırlattı mənə. Ola bilər, bu üzük çox maraqlı və yaxşı üzüydü əslində. Yaxından göstərə bilən var. İstəyirsinizsə göstər. Mənası nədir? Mənasını deyə bilməyəcəm, amma bu üzüyün yaranış tarixi əslində bilirsiniz, qədimdə ovçular olub da, bəli, ox atıblar. Və bu oxu atanda çox maraqlı bir şey var ki, ipi ki dağıtırsan o baş barmağın dərisini yeyir. Və onun üçün belə bir formada bir üzüklər düşünürdülər. Tam bu formada yox, buranı belə bütöv örtən. Tam tutan. Hə, tam tutan ki o dəri. Və ondan sonra bu onun biraz müasirləşmiş forması və modifikasiya. Və bunun ən özəlliyi odur ki, bunu həm belə taxa bilirsən, həm baş barmağa və yaxud tərsinə taxa bilirsən. Çox xoşdurum bu üzüyü. Hər tərəfli çox rahat və münasib üzüktür. Və özümlə gəzdirirəm. Həm harada almışsınız? Onu demeyeceğim.
Sonra gelip oraya aktörler dalsın. Aa, bu kimi şeyler de, bu kimi şeyler de var. Görürsen ise. Bu Azerbaycan'da bir dene mende olmalıdır. Mühendilerden soruşuruq ki, bəs ətirin adı nədir? Demirlər. Olmaz bilərlər, olmaz gedib alarlar. Amma hal-hazırda biz qısa fasiləyə ayrılırıq. Dərhal sonra birlikdəyik. Bir daha sabahınız xeyirli, uğurlu olsun. Kanal S-də xəbərin var verilişinə baxırsınız. Qonağımız da artıq görürsünüz ki, Ruslan Sabirlidir. Hər işin öhdəsindən peşəkarlıqla gəlir. Hər işi demək olar bacarır. Öz sahəsində daha peşəkardır, aktyordur. Suallarımız ona çox olacaq Ruslan bəyə. Amma istəyirəm suallardan öncə bizim də bir sponsorumuz var. Sponsor haqqında məlumat verək. Belə ki, saç seyrəkliyindən əziyyət çəkən insanlar varsa, bax, bu məlumata diqqətlə qulaq assınlar. Əziz xanımlar və bəylər, saç seyrəkliyi sizə kompleks yaradırsa, saç simulyasiyası proseduru ilə bu kompleksinizə bir dəfəlik son verəcəksiniz. Saç simulyasiyası baş dərisinin seyrək olan nahiyələrinə saç kökü effekti verilərək seyrək görüntünün tamamən qapadılması bir prosedurudur. Qansız və heç bir ciddi olmadan icra edilir. Hər saç rənginə və hər saç qalınlığına uyğun mikro iynələrlə icra olunan prosedurdur. Saç köklərini və baş dərisini zədələməz. Ortalama qalıcığı 5 ildir. Prosedurdan dərhal sonra normal həyatınıza qayıdırsınız. Doktor Rövşənin telefon nömrəsi 055-755-37-37. İnstagramda Doktor Rövşən saç simulyasiyası Doktor Rövşən yazsanız, doktorun səhifəsinə daxil olacaqsınız. Bütün prosedurlarla özünüz yaxından tanış olacaqsınız. Görəcəksiniz ki, şov biznesin əksər məşhurları məhz Doktor Rövşənin yanında saç seyrəkliyi kompleksinə son verir. İnşallah sən də bu kompleksə son verəsən. İnşallah. İnşallah ümid edelim. Sizdə necə var belə bir kompleks? Hə, var əlbəttə, niyə yoxdur? Hamında olur, da var. Neyinirsiniz? Selfie çəkmək istəyirdim. Çəkmək istəyirsiniz, çəkin. Çəkək də. Amma da paylaşmaq kompleks istəyirsiniz. Olsa da, gəlin isə sizlə. Elə durmuyor, deyə üçlü çəkdirəcək. Sənlə ayrı çəkdirəcəkdim də. Gəl. Balaca düşdürmək. Məncə ayrı daha yaxşı olur. Sonra bir dənə çəkərik, ayrıca orada yaxşı bir kəsirir. 1.80 boy, 1.85 boy və 1.60 deyəm. Nə olar ki, mənim boyum balaca olanda? 1.60 deyiləm, 1.71-əm. Nə olsun ki, boyla deyil, əsas yekə odur aramızda. Biz boyca hündür ola bilərik, uca boy ola bilərik. Valla elə də köç deyil amma, yüngül biraz qarnım var da, əsas tamışası. Yox, 50 kürək görsənsin, 50 görsənsin. Elə qarada beləsən də, qarada belə. Qara qeyinmirsən beləsən, gör ağ qeyinsən nə olar? Ağ da qeyinirəm, niyə filəri hər gün qeyinirəm? Onda ümumiyyətlə kök görsənirsən. Bir gündə ağ qeyinəndə mənim çağırım, biraz baxaq. Dünənki filmizdə baxarsınız. Qara qeyin, ağ qara qeymişdim onda. Ağ qara idi. O bilir nə qeyinmək lazımdır, bilir nə qeyinmək lazımdır. Mən bir tələsi bitdi, çıxdım deyənə qara qeyindim. O bilir deyirsiniz, mən də bildiyim qədərli uzun illər bundan qabaq proqramınız zamanı bir qalmaqal yaşamışsınız məşhur bir sima ilə. Bir yox, bir neçə qalmaqal olur. Bayaqlara biz sual verdik, bayaq dediniz, qeyd etdiniz ki, yox, qalmaqal. Ya o qalmaqal dedir ki... Mədinə Əməli ilə hazırda münasibətiniz necədir? Mən onun ümumiyyətlə münasibətim yoxdur. Nə verilişə kimi olmuyor, mən heç tanımamışam onu. Verilişdə tanış olmuşuq. Mədinə Əməli tanımamışsınız? Mədinə Əməli necə tanımamaq olar? Mən uşaq idim, kristal qrupu var idi və kristal qrupunun rəhbəri hər kəs bilirdi ki, Mədinə xanımdır, o vaxt həyat yoldaşı. Tanımamışam, var tanımaq istəməmişam. O vaxt həyat yoldaşı Namiq bəy idi, o da M. Brothers-ın. Yəni, hər ikisi biri kristaldaydı, biri də M. Brothers-daydı. Yox, siz münasibət soruşursunuz. Münasibət baxımından deyirəm, tanımıram. Elə belə mən də tanıyıram, efirdə görmüşəm. Kristal qrupunun çox qəşəy mahnıları var idi. Çünki biz o vaxtlar ilk qruplar idi, çox maraqlı idi. Verilişə qonaq gəndə özünə də demişdim ki, çox gözəl qrup idi, necədir, indi... Bəs nə oldu, niyə qalmaqal yarandı? Niyə söz söhbət düşdü ortaya? Yox, qalmaqal deməzdim, amma... Nə deyərdiniz? Ümumiyyətlə, onun özündə belə bir özünü qəribə aparmaq tərzi oldu. Hər sözdən bir şey qurtdalayıb çıxartmaq kimi belə, sanki qalmaqala yönləndirmək kimi istiqaməti bir... Türklər demiş ki, tavırlar yapdı, belə. Mən başa düşmədim nə baş verən. Yox, siz onu belə eləmədiniz, mənə nə demədiniz, bunu niyə belə elədiniz, onu belə. Xırda şeylər, mən də elə şeyləri sevməyən adamam. Yəni ki, bugün, məsələn deyirəm, indi
siz ikiniz aparırsınız, mən qonağam. Mən də sizin indi istəsəm davranışınızda özümə qarşı bir hörmətsizlik elementi tapıb böyüdüb deyə bilərəm ki, siz mənə hörmətsizlik elədiniz. Halbuki eləməmisiniz də, düzdür. İstəsəm tapar bilərəm də, nə bilim, mən söz danışanda sən niyə o tərəfə baxdın? Məsəl üçün deyirəm. Bunu şişirib belə bir... Amma mən elə insan olmadığım üçün elə xırda detallara heç baş qırda qoşmuram. Amma Mədinə xanım nə üçünsə baş qoşmaq istədi və bunu çox böyük bir belə şey olaraq şişirtmək istədi və orada sadəcə olaraq bir dialoqumuz olduqsa, o dedi, mən dedim, o dedi, mən dedim və sanırım söhbət bağlandı. Ondan sonra veriş aparmışsınız mı ümumiyyətlə həmin hadisədən sonra? Bəli. Qonağınız olub mu Mədinə xanım? Yox, olmayıb. Niyə olmayıb? Düşünmüsünüz ki, gələcək yenə də Türklər demiş, tavırlar edəcək? Yox, çünki mənim veriliş aparıcılığı, mən çağırmıram, mən ümumiyyətlə qonaq çağırmamışam, qonağı prodüserlər çağırır, dəvət edir. Bu bütün verilişlərdə belədir, tamaşaçılar bəlkə bilmirsə, çünki nəyə görə edirəm, tamaşaçılar hərdən baxırlar verilişə və düşünürlər ki, bu aparıcılar bu qonağı niyə çağırıb, məsələn. Amma başa düşürüm ki, qonağı aparıcı çağırmır. Ona görə səslənirəm buradan ki, bu həm də sizin xeyrinizə ki. Bir də, məsələn, bizim verilişimizdə digər bir qalmaqal da olmuşdu. Kimdən? Renka ilə xatırlayıram. Hə, Renka ilə var idi. Renka ilə Aşı Zülfiyyə idi, hə? Hə, aha. Onun oğlu ilə. Babək ilə. Babək ilə. Məsələn, şəhərlərdə görürük ki, hamı şey deyir, bu aparıcılar bunları niyə çağırırlar, bunlar uyğun gəl mövzuya filan. Amma aparıcıların bu mövzuya heç bir aidiyyatı yoxdur. Yəni, qonaqları aparıcılar dəvət eləmir. Aparıcılar, hə, nəsə tövsiyə eləyə bilər prodüserə ki, belə bir adam var, bəlkə onu da çağırar filan. Amma sonuçta prodüserlər dəvət eləyir qonaqları. Ona görə də yəni Mədinə xanımı da mən dəvət etməmişdim. Mən sadəcə olaraq aparıcıyam, veriliş aparıram. Mənim vəzifəm veriliş aparmaq idi. Yəni o müddətdə 3 ay olduğu üçün Mədinə xanım da axırlara yaxın gəldi. Yəni təkrar bir də efirə çıxması, yəni onsuz da məntiqsiz, mənasız olardı deyə çağırmayıblar. Yəni qalma-qalın burada o bizim mübahisənin orada heç bir rolu olmayıb. Buradan Mədinə xanımı salamlayıram. Xətirini salamlayırıq, dostumuzdur. Doğrudan çox əziz dostumuzdur. İnşallah tezliyinə qonağımız olacaq. Bizimlə heç bir o dediyiniz o tavırlardan olmayıb, qonağımız olub. Gələn həftədə inşallah. Mədinə xanım sizi gözləyirik burada gələn həftə. Mütləq artıq onunla danışmışam. Mədinə xanımı gözləyirik. Kapras artıq, soruşarsınız özündən. Artıq çox gözəl, şanson kraliçasıdır hətta Mədinə xanım. Çox gözəl mahnılar da ifa edir. Artıq Rusiyadan təkliflər alıb, orada kliplər çəkdirir. Deməzdim, şov biznesinə qatılır, amma orada çox böyük bir industriyaya dura girmək çətin olar. Amma sənət üzərində çox gözəl irəliləyir və Mədinə xanım sizi gözləyirik burada. İnşallah tezliyinə. Gələrdinizmi Mədinə xanımı çağırsaydıq bir yerdə? Yoxsa deyərdiniz ki, bizim münasibətimiz... Bəlkə gələn həftə Mədinə xanımı bir yerdə gəlir. Mənim heç elə bir, heç bir problem yoxdur, gələrəm. Mənim ümumiyyətlə o cür heç vaxt kompleksim və ədam olmayıb ki, kimlənsə... Çünki mənc bir söhbəti elədimsə, bağlandı, orada da qalır, bitir. Mən onun ədavətini oturum, illərlə, nə bilim... Ürəyində qaxan gedin. Hə, bu belə oldu, bu niyə belə oldu, nə oldu, nə oldu. Görürsünüz, siz deməsəydiniz, hiç mənim... Yəni, unutmuşam, çıxıb gedib belə deyək. Yəni, əhəmiyyətsiz bir şeydir. Yəni, oldu, keçdi. Yəni, yoxsa, yox, o oradadırsa, mən gəlməyibim. Nə mənası var, yəni? Aha. Bəs yeni layihə haqqında fikirləşirsiniz ümumiyyətlə, veriliş açmaq, veriliş aparmaq? Kimi iddianız var mı? Hal-hazırda ona vaxtım yoxdur. Amma olsa pis olmaz. Bəlkə də olacaq, bəlkə də yox. Çünki bir neçə fikirlər, ideyalar var. Düşünürəm ki, onlara fokuslanmalıyam. Hal-hazırda Sinemo Mobil Film Festivalına fokuslanmışıq. Ondan sonra Book Trailer Festivalına başlayacaq. Sonra isə bəlkə xeyirlisi ola bilsin ki, özüm bir serial çəkilişinə start verim. İnşallah. Rejissor özünüz olacaqsınız. Aha, bəli. Amma yəni, bu dəqiq deyil, bu sadəcə olaraq fikir. Senari var, istəkdir, yoxsa? İstəkdir, yox, senari hazırlanacaq. Hansı janrda düşünürsün seçim? Melodram istəyirəm. Melodram. Neçə bölümdən ibarət? Ən azı bir sezon gedər də yəqin. Yox, mən elə sezonluq, mənimki Netflix sezonuna yaxın bir şeydir. 8-10-12 serialıq, belə bir bəs, serialı qısa olsun, çox uzatmaz. Yerli telekanallara yoxsa Netflixi verməyi düşünürsünüz? Yox, təbii ki, Netflix bizdən serial alandı. Niyə doğrudan Netflixdə? Bu problemdir, bax yəni. Yəni, niyə almasınlar? Çəkə bilmirlərmi? Aparatura yoxdur mu? Avadanlıq yoxdur mu? Yox, mən deyim sizə, Netflix səviyyəsində çəkmək üçün bunu əslində biraz da önə gedim, biraz da uzun götürüm. Bəli, buyurun. Geniş radiosu. Ümumiyyətlə, kino yaradıcılıq sahəsindəyiz. Məhz bu mobil film festivalında yaradanda o düşüncə ilə yaratmışam ki,
uşaqlar, fərqi yoxdur sizin əlinizdə peşəkar texnikada yoxsa yox. Sizin ideyanız varsa və onu gözəl təqdim eləyə bilirsinizsə, siz onu telefonla da eləyə bilərsiniz. Yəni bugün biz baxa bilərik, qəşəng rəngləyiblər filmləri, qəşəng texniki cəhətdən lap arri gətirəcək, redlə çək falan filan. Amma içinə baxanda görürsən maraqlı deyil. Yəni olsun rəngi var, kosmetikası var üstündə, amma o deyil. Çünki ideyası yoxdur, oyun yoxdur, ssenari yaxşı deyil, dialoqlar yaxşı yazılmayıb. Ümumiyyətlə dialoqu yazmaq ssenaristin işi deyil, ayrı bir peşədir. Dialogist deyirlər ona. Ssenarist yazır, dialoqları təxmini saxlayır. Məsələn, bunlar salamlaşdı, salam, salam, nə var, nə yox, keçir üstündən. Sonra verilir o ssenari dialogistə, mən xarici təcrübədən danışıram. Dialogist oturur, o ardıcılığı işləyir. Məsələn, fikir verirsiniz, ən yaxşı tutuzdurmuş filmlərdə, xarici filmlərdə diyaloglar görürsən ki, məntiqi bir ardıcılıqla gedir. Və sən əvvəldə eşitdiyin sözü görürsən ki, axıra yaxın hardasa açıq, bu onu demişdi. Bu diyalogist işləyib, o xronoloji ardıcılıqla işləyib. Bizdə isə baxırsan, aktor gəlir, şeydir, söz qutarıb da, salam necəsən, hə sağ ol, daha nə var, nə yox, başqa nə var? Aktorun da potensialı çatmır onu qaldırmağa, siz dediyiniz kimi kənar adamları gətirib çəkirlər və plus da ssenari özü zəifdir, yəni apara bilmirsən. Çünki ssenari də sənə göstərmir ki, bu söhbət nəyə lazımdır. Kinoda belə bir şey var. Əgər bir səhnə belə düşünməlisən, bu səhnəni çıxartsan, bu kinoda nə dəyişəcək? Aha. Əgər heç nə dəyişmirsə, onu silib atmalısan, deməli mənasız bir şeydir. Bizim ssenarilərdə çox təəssüf ki, o cür səhnələr eyni qədərdir. Vaxt doldurmağa görə. Vaxt doldurmağa görədir. Ona görə aktyorda oynayanda apara bilmir söhbəti. Çünki bilmir bu söhbət nə üçündür, mənası nədir, nədən ibarət, hara getməlidir. Ən azı aktyor bunu bilsə o ssenariyə görə ki, bu söhbət gedib, nə bilim, 5 seriya sonra haradasa açılacaq, nə edəcək, hara gedir bununla, üzr istəyirəm. Ən azı orada improvizasiya edib çıxa bilər situasiyada. Yoxdur bizdə. O da yoxdur. Bax, indi bu şey, mövzunu radiosu geniş götürdüm, amma hara apardım özüm də bilmədim. Bu Netflixə gəlirdik. Bəli. Mobil telefonla çəkmək də onun kimidir. Sənin ssenarin varsa yaxşı, maraqlı. Olsun bu 5 dəqiqə, 3 dəqiqə. Məsələn, bu gün o qədər Instagramda, TikTokda gözəl kontentlər var ki, baxırsan ki, adam dəqiqə yarıma nələrsə sıxışdırıb, ideya çatdırıb, super ləzzət eləyir. Sən baxırsan ki, hətta bunu genişləndirsən, bir 30-40 dəqiqəlik bir qısa metraj filmə çevirə bilərsən. Yəni burada əsas məsələ fikrin yaxşı olmağı və sənin rejissor olaraq onu çatdıra bilməyindir. Ola bilər ki, ssenari də var yaxşı, amma rejissor olaraq onu bərbad günə salırsan. Yəni hər şey bünövrədən başlayır, kinonun bünövrəsi ssenaridir. Çox gözəl danışırsınız. O qədər incəlikləri tam buna tələffüz edib və tamaşaçı bizə çatdırırsınız ki, yəni mən onu görürəm. Yəni siz boşluqları görürsünüz bu aləmdə. Görə-görə, bəlkə də o gördüklərinizdən dolayı nəyəsə bir yığıb ideal bir şey çıxara bilərsiniz. Bəlkə də bu ilki siz eləyə bilərsiniz. Hansı ki, lazımdır. Gördüyünüz... İndi ona gəlirəm, o Netflix söhbətinə. Netflixə çıxmaq üçün, amma bir nüansı da vurğulayacağım bundan sonra mobil telefonla bağlı. Netflixin müəyyən tələbləri var. Sən o tələblərə cavab verməlisin. Məsələn, Türkiyə bütün dünyaya yayıldı, serialları elədi, amma Netflix qəbul eləmirdi onları. Netflix bu yax, belə deyək də hərfi mənada təxmini desək, bu yaxınlarda başladı qəbul eləməyə. Ruslar neçə ildir çəkirlər, qalxa bilmirdilər. Son zamanlar Ruslar çox qəşəng qalxırlar və Netflixə artıq satırlar. Yəni bizdə bu evolyusiyadır. Film, kino sahəsi hələ bu evolyusiyanı keçməyib. Biz ortalıqda belə fırlanırıq. Bugün mən də nəsə çəksəm olacağım. Düzdür, mən xaricdə təhsil aldım elədim. Mənim çəkdiyim o zəng filmi, qısa metrajlı. Ona baxırsan, elə bilirsən ki, böyük bir məna. Mən çox tövsiyə edirəm. YouTube-da var, baxın, bir zəng filmi çox vaxtınızı da almayacaq. Zəng filmi Ruslan Sabirli yazın, çıxacaq bir bax. Yəni, orada bütün elementlər istifadə olur. Yəni, kino, serial, ümumiyyətlə film, vizual əsər, onun üzərində işləməlisən, çəkilişdən qabaq işləməlisən. Hər bir detalı fikirləşməlisən. Aktor bu çaşqanı götürüb su içəcəksə, bunun bir məqsədi olmalıdır ki, bu niyə bunu eləyir? Bu detallar nəzərə almalıdır. Bizdə isə mən rejissor kollegalarıma da deyirəm, dostlara da deyirəm ki, sizin bugün setdə rolunuz yoxdur. Deyir, necə yana, mən rejissoram da gəlmişəm. Deyirəm ki, sən rejissor kimi rejissorun yaradıcı tərəfini eləmirsən. Sən bugün setdə olmasan, bir gün xəstələmə yaxud da gəlmə. İş gedəcək. Gedəcək. Çünki operatorlar çəkir, operatorlar və bütün seriallara fikir verin, Vasimorka üzərində qurulub. Yəni, səkkizlik deyirlər ona. Vasimorka nədir? İki nəfərin diyaloqunu qurmaq üçün 45 dərəcə ilə təxmini kameranı birin bu tərəfə qoyursan, birin bu bir aktoru qoyursan və salam alın. Bunu da ki, bütün operatorlar bilir. Hətta kino operatoru da olmaq lazım deyil. Sizin veriliş operatorları da bugün bilir ki, Vasimorka nədir. Və rejissorsuz bu operatorları, bugün sizin verilişin operatorlarını buraxaq, serial çəkin. Yəni, həmin şeyi çəkəcəklər. Ən azından həmin şeyi çəkəcəklər. Mən buna əminəm. Amma rejissorun rolu nədir? Rejissorun rolu o deyil, operator. Hə, kameraları qurun,
Sio başladık, motor. Aktörler bilirsiniz ne oynayacak? Motor. Bu değil, rejissorun işi. Rejissor oturup səhnə bə səhnə işləməlidir. Kadr bə kadr işləməlidir. Kim hardan gələcək? Mizanı qurmalıdır. Bu niyə sağdan gəlirsə, niyə sağdan gəlir? Soldansa niyə soldan? O niyə belə deməlidir? Bizim seriallara baxsa hamı bir-birinə qışqırır. Nə olub? Qaynana gəlinə qışqırır, gəlin baldıza qışqırır, arvad gəlin, hamı qışqırır və belə təəssürat yaranır ki, bir kino adamını, kino sahəsinin adamı kimi mən baxanda belə təəssürat yaranır ki, bunlar hamısı eyni roldu əslində. Sadəcə olaraq xarici görkən biri yufqadadır, donda, ətəkdədir, biri kişi paltarında, biri filan. Amma obraz olaraq hamı həyatda qışqıra-qışqıra danışa bilməz. Sizin bir cür danışıq tərziniz var, İsa'nın bir cür danışıq tərzi var, mənim bir cür. Və hissələndə siz bir cür reaksiya verirsiniz. İsa bir cür reaksiya verir, mən bir cür reaksiya veririm. Adam var sakit, adam var temperamentlidir, adam var qışqır, bağırla, belə yekə-yekə danışır, adam var heç nə danışmır ümumiyyətlə. Yəni, bizim seriallara baxanda sən bunu fərqi hiss eləyə bilmirsən. Elə bil, hamı eyni roldur. Çünki senarist də yazanda işləmir rolların xarakterini. Xaricdə senari yazılanda hər bir rolun keçmişi yazılır. Senaridə yoxdur. Məsələn, senaridə həyat başlayır, qəhrəmanın 40 yaşından sonraki dövrə əhatə edir. Amma sənə yazıb verirlər ki... 40 yaşa qədər bu neydi? Bu uşaq vaxt internatda böyüyüb, ailədə böyüyüb, atası narkoman olubmu, yaş olubmu, yoxsa sağlam bir ailədə böyüyübmü? Bunların hamısı verilir aktyora və sən artıq bilirsən kimsən. Kimi canlandırmaq? Və sən davranışın necə olmalı bilirsən. Bizdə senari necədə gəlir bura hənə mən, məsəl üçün, 30-35 yaşlarında bir gənc. Gənc-gəncdir də, hamı gəncdir də. Hamı başlayır elə sadəcə oynamağa. Yəni, bu deyil kino səhəsi. Amma qayıdaq mobil film festivalına. Məsələn, bir rejissor var, 56 yaşında High Flying Bird adlanır film. Mobil telefona çəkib, mobil telefonla, iPhone-la çəkib və Rusca Ptitsa Vysokova Palyota gedir. Azərbaycanda bu bərk gedən oğlan deyək, belə təxminən belə qoyaq da, yəni yüksək uçuş da olan quş. Basketboldan bəhs eləyir film, Netflix onu alıb. Filmin büdcəsi, çəkiliş büdcəsi, baxmayaraq ki, telefondan çəkilib, 2 milyon dollardır. Və bugün o filmdən gələn gəlir isə haradasa 64 milyonla ölçülür. 2 milyon pul qolub. Yəni, mobil telefonla çəkilib, amma qrimyor var, digər var. Yəni, büdcə bundan ibarət. Yəni, Netflixdə filmə baxanda pul qazanırmı Netflix? Aylıq ödənişdən başqa, baxışdan da pul qazanır. Orasını mən bilmirəm, dəqiq deyə bilməyəcəm. Amma təbii ki, hər abunələrdən, filandan, dünya üzrə bilirsiniz. Biz abunə fikirləşəndə bizim ağlımıza hamımızın Azərbaycan kimi bir ölkə gəlir, balaca bir ölkə ki, hə, burada məsələn elə bir şey açsan, hansı ki açıblar uşaqlar, deyəsən, heç yaxşı qazana bilmir. Açsan neçə nəfər ödəyib baxacaq ki? Çünki biz öyrəşmişik plagiat materiala baxmağa. Biz hamımız gözləri YouTube-da çıxsın baxaq. Biz ən xarici filmlərə giririk internetdə, pirat saytlara oradan baxırıq. Elə içi mən qarışıq. Hamımız... Çünki biz öyrəşməmişik. Çünki bizimkilər yaxşı tərcümə etmir. Bir dənə ən bəyəndiyim tərcümə Bakı filmdir. Harada ki, Vahid Mustafayev rəhbərliyi eləyir. Yəni, Vahid Mustafayevin doğrudan rəhbərlik etdiyi dublaj filmlərinə söz yoxdur, möhtəşəm. Hətta özünün onun filmini də yaratdı. Anonsdur, Anons TV-də nəsə belə bir... Hə, var. Yadımda deyil, amma var elə bir şey. Orada belə bir yaradıb. Yəni, orada filmlər doğrudan çox yüksək səviyyədədir. Tərcüməsi də, görüntü də. Məsələn, orada baxıram ki, deyəsən, abunəçisi də o qədər çox deyil. Yəni, doğrudan da bizim insanlar sevmir ki, nəyəsə aylıq 2 manat, 3 manat versinlər, yüksək keyfiyyətdə öz dilimizdə oturub baxsınlar. Bu, təəssüfləndirici haldır. Bizdə bilirsiniz, ümumiyyətlə, nə var xüsusiyyətdə? Azərbaycanlı, bir azərbaycanlı heç vaxt xidmətə yüksək pul ödəmək istəmir. Xidmətə ümumiyyətlə pul ödəmək istəmir. Amma bir mala əşyaya ödəyir. Çünki bir azərbaycanlının təfəkküründə mən bu telefonu aldımsa, bu telefon həmişə mənlə qalacaq. Azı bir 5 il, 10 il nə vaxtsa qalacaq ölənə kimi, xarab olana kimi. Amma xidməti o görmür mal kimi. O xidmətə bax ki, mən buna pul ödədim, yarım saat, bir saat baxdım, çıxdı, getdi. Sonra mən pul itirirəm axı. O buna pul itkisi kimi baxır. Amma başa düşmür ki, bu onun əyləncəsidir. Onun həyatda yaşaması üçün bu əyləncə növü kimi ona lazımdır. Müəyyən emosiyalara qapılacaq. Ən azı işindən, gücündən, problemindən, dərdindən, sərindən onu bir 90 dəqiqə aralı tutacaq. Mən buna görə pul ödəyirəm. Nə vaxt ki, bizə bu təfəkkür gələcək,
onda Azərbaycanlı xidmətə pul ödəməyə başlayacaq. Hal-hazırda isə biz mal pərəstik. Yəni hər hansı bir mala, əşyaya pul verək, baha veririk ya, gedib bir 5000 manat verərik buna. Hə, saxlayırıq bunu. Baxırsan tələbədə qazancı yoxdur, amma ən son model telefon işlədir cibində. Yəni bu şey var. Amma desən ki, gedə bir 5-6 manat ver kinoteatrda bir bax da belə nəsə, qızla getməsən ömür boyu getməz o kinoteatra. Yəni getməyəcək. Əgər qız varsa o da qızın xətrinə də. Qızı harasa aparmalıdır, ya restorana aparmalıdır. Fikirləşir ki, restorana gedəcəm. Restorana gedəcəm 100 manat xərcim çıxacaq. Uçu gedim kinoya 12 manat zat 15 manat pul verim, 2 nəfərlik bilet, oturum, baxım, sonra da sağollaşar, çıxa gedim. Yəni, bu təfəkkürdən çıxmaq lazımdır. Yəni, hər bir insan öz əyləncəsinə pul xərcləməyi, artıq biz başa düşməliyik ki, biz əyləncəyə də pul xərcləməyi lazımdır. Təəssüf, ümid edək ki, bu da olacaq və insanların, əslində bu xırda-xırda biz desək, 2 manat, 3 manat isə, bu kimlər üçünsə orada yığılıb böyük bir məbləğ yaranıb və onun işini görməyə stimul yarada bilər. Təəssüf ki, belədir, amma nəyə bir mövzuya toxunmaq istəyirəm? Tamaşaçılar baxır, görür qonağımız gənc Ruslan Sabirlidir, amma təsəvvür edin ki, Ruslan bəyin artıq babadır. Yəni, bunu deyə bilərəm ki. Asalın üstü. Hə, Ruslan bəy babadır, 3 övladı var. Maşallah, maşallah. Bilirdin mi? Bilirdin mi, Elyar? Samirə qulağıma pıçıldadı bayaq. Ay, səni Samirə, hansı kameradır o Samirə baxdırır? Samirə hər birinə eşidir. Heç səndən gözləməzdim. Belə dostluq mu olar Samirə? Nəvəzin adı Kamelya. Kamelya, bəli, Kamelya. Allah saxlasın. Allah saxlasın. Hə, atası anası belə məsləhət görüb. Bir soruşmaq ayıb olmasın. Neçə yaşınız var? Mənim, deyim də, neçə yaş verərsiniz? Yaxşı, gəlin bundan başlayın. Mən verərəm, nə bilim, 38, 35, 40, maksimum 40. Yəni 35 yox, 40-41. Yox, 40-ı keçmərəm mən. Bu il 45 yaşım olacaq, sentyabrda. 45 yaş. 44 yaşım var. 45-in içindəyəm. Ay, əvvəllər bizə belə bir şey öyrədirdilər. Neçə yaşım var? 7-nin içindəyəm. O iç harasıdır? Yəni mən də 45-in içindəyəm də. İndi harasını da bilmirəm. Yaxşı, onda belə bir sual verin. Necə olub? 45 yaşında belə yəni cavan qalmışsınız. Elyara maraqlıdır. Özüm də hərdən belə bir sual verirəm ki, niyə belə? Özü də əslində bir var ki, mən həmişə düşünürdüm ki, hansı insan qocalmır? O insan ki, əsəb keçirmir, stres yaşamır. Yəni dünya aləm vecinə deyil də bu adamı. Yəni nə fərqi var? O belə şey olur. Kinoda belə bir element var. Baş qəhrəman belə gedir, arxada evlər dağılır, eləyir. Bu da özü kimi. Bu dünya aləm vecinə deyil. Hə, bu belə bir epizod canlanır ki, yəqin belə adamlar qocalmır da. Özü də mən əsəbi adamam. Məsələn, əsəbləşəndə pis əsəbləşirəm. Çox pis stres yaşayıram. Məsələn, bir fikir düşsə beynimə mən gecə yata bilmirəm, yuxum qaça bilmir. Onsuz da gecə. Hə, mən yəni yaşayanam. Amma buna baxmayaraq yəqin ki, burada genetikanın rolu var. Bir də çox belə önəm vurmaq istədiyim bir şey qida ilə bağlıdır. Düzdür, mən şirniyyat falan yeyirəm, amma o qədər də çox yemirəm. Mən çalışıram ki, nə bilim, təbii şeylə meyvədir, göyərtidir, meyvə tərəvəzləri. Sağlam qidalanmaq, sağlam həyat tərzi, pis dərdişlərdən uzaq. Sonra bayaq dedim sizə, hər gün yürümək kimi bir adətim var. Düzdür, indi arıqlayan periodda 11 kilometr gəzirəmsə, indi adi qaydada yenə gəzirəm, amma o deyil. Sadəcə yüngülvari belə gəzirəm, gəzintilər eləyirəm, müəyyən məqamlarda idman eləyirəm. Çalışıram da nə cürsə özümü qoruyum. Bir də ki, az qidalanıram. Az qidalanıram. Yağlı yemək yemirsiniz. Yenə deyirəm, mən dieta saxlamıram. Yiyirəm deyəndə. Şirniyyat yiyən adam artıq da yağlı yeməsə də olar. Amma üstünlük vermirəm, başa düşürsünüz. Yiyirəm, şirniyyat yiyirəm, tort yiyirəm, yağlı yeməklər yiyirəm, nə bilim, hər şey yiyirəm. Amma üstünlük vermirəm. Üstünlük verdiyim şeylər meyvə tərəvəzlərdir. Və bir də dediyim kimi az qidalanıram. Az qidalanmağımın məntiqi nədir? Sən çox şey yeyirsənsə, birincisi orqanizminə çoxlu zirzibil yığılır da, belə lori dildə desək. İkincisi də sən az yeyirsən, bizim daxili orqanlarımızda işləyir də daim, düzdürmü? Mənim məntiqim bundan ibarət ki, sən az yeyirsən, onlar da az işləyir. Yəni bir şey iki halda çox tez sıradan çıxır. Ya heç işlənməyəndə, ya da həddindən artıq çox işlənəyəndə, yükləyəndə. Ona görə ortağını tutmaq üçün mən az qidalanıram, daxili orqanlarda gücə düşmür. Sadə xırda-xırda özləri üçün işləyirlər belə. Mən düşünürəm, bunun sirri budur. Amma ən böyük, belə deyim, səbəbi genetikada görürəm. Yəqin ki, bu genetik faktordur. Genetikanın böyük rolu var. Bir də ki, arıq olmaq. Mən indi kök olsaydım, yaşlı görsənəcəydim, verəcəydiniz. Bu əslində genetikanı niyə vurğulamaq istəyirəm? Universitetdə oxuyanda, indi 39 yaş olacaqdı məndə, qrup yoldaşlarım var idi ki, eyni yaşıddaydıq. Baxırdım ki, bu
mənim onda neçə yaşım var idi? 21-22. Baxıram ki, bu 35-ə görsənirdi. Kim də ona, yaşlı kişilər görürdü ona. Məsələn, mənə deyir ki, ay oğul, ay oğul. Buna deyirdilər ki, ay qardaş, ay qardaş. Məndə də eynən olur. Ay qardaş, ay qardaş. Baxırdım ki, indi onun şəklini hərdən bir çıxır Facebookda. Ünsiyyətimiz yoxdur, amma Facebookda dostluğumda qalıb deyənə. Birdən baxırdım, bu yaşlı kişi kimdir mənim dostluğumda? Baxıram ki, mənim qrup yoldaşlarımdır. Yaşdaşıblar, belə saç ağarıb, saqqal ağarıb, qarın çıxıb. Nə bu? Sinif yoldaşlarım var, baxıram. Hətta birini konsertdə gördüm, Röyan konsertində gördüm. Gördüm bir dənə yaşlı kişi. Ay İsa, ay İsa deyirəm, ay Allah, bu yaşlı kişi kimdir? Əlbət mənə televiziyadan tanıyır. Belə mənəm, mən indi adını çəkdim. Sən niyə belə? Belə, mən qocalamışam, sən xaladelnikdə deyə qalmışam. Yəni, doğrudan genetik rol oynayır. Məndə də sizin ana tərəfdən gəlir bu. Məndə də ana tərəfdə var. Yağlı dəri, ümumiyyətlə, kimin dərisi yağlıdırsa, yaşlanma onlarda gec gedir, quru dəri də tez. Bax, bunu bilmirdim mən, yağlı dəri söhbət, amma məndə dəri yağlıdır. Yağlı dəri ümumiyyətlə gec yaşlanır. Elə bir ki, təsəvvür edin, hər gün... Cəmal gedir, qurudur onu ki, yağım olmasın. Sən demə, lazımlı şeymiş o yağı. Təsəvvür edin ki, hər gün yağın içindədir. Yağbal içində yaşamaq oymuş sən demə. Yağbal içində. Mən düşünürəm ki, bir mövzuna toxunaq. Siz bir filmdən danışdınız, Zəng filmi. Və Zəfər gününə həsr olunub. Sabah əslində biz 20 yanvarı yaşayacaq. O mövzuya girmək istəmirəm. Amma biz artıq qalib ölkənin qalib vətəndaşlarıyıq. Və filminiz Zəfər gününə həsr olunub. Düşünürəm, elə bu yerdə biz filmi izləyək. Çox əyal olar. Vaxtım qısa metrajlı bir filmdir. Çox qısa bir filmdir. Filmi izləyək, daha sonra söhbətimizdə davam edərik. Buyurun, eşidirəm. Həddi gözləyin, zəhmət olmasa. Sizi çalışdırırıq. Ata! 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 Oğlum! Hə, ata, mənəm. Necəsən orada, mənim balam? Səndən çox narahatam. Burada hər şey yaxşıdır. Mən də yaxşıyam. Bəs sən? Mən... Oğul... Nə yaxşı ki, zəng elədin. Sənə deyəcəyim o qədər söz var ki. Ata, mənim də sənə deyəcəklərim var. Mən rahatlıq tapa bilmirəm, oğul. Sizə görə çox nigaranam. İnan ki... Yalnızda ola bilmədiyim üçün vicdan əzabı çəkirəm. Elə demə ata. Neçə illərdir ki, rahat yata bilmirəm. Əziyyət çəkirəm. Ürəyim ağrıyır. Axı, belə olmamalı idi oğul. Evimiz, eşiyimiz, ata yurdumuz. Bilirəm ki, çox narahatsan. Amma daha darıxma.
Sənə şad xəbərim var. Doğrudan? Nə xəbərdir ki? Mən Qarabağdayam. Biz qayıtdıq. Nə? Qarabağda? Ata, biz torpaqlarımızı işğaldan azad elədik. Bütün dünyaya gücümüzü göstərdik. Haqqımız olanı geri aldıq. Bütün zirvələrə bayrağımızı sancdıq. Şuşada bayrağımızı dalğalandırdıq. Ata, ata, eşidirsən məni? Hə, hə, oğul. Eşidirəm, eşidirəm. Kirimi yet deyil. Düz 27 ildi ki, mən bu xəbəri gözləyirdim. Bilirəm, ata. İndən belə rahat ol. 44 gün gecə gündüz düşmənə elə bir dərs verdik ki. Deməli, evladlarımız heç nəyi unutmayıblar. Birləşiblər. Torpaqlarımızı geri alıb. Ne diyorsun? Eşitmedim. Oğlum, de görüm evimizi dikeceksen. Elbette. Ev de dikecek, bağ da salacak. Hamımız baba ocağına yığışacak. Danışıq müddətimizin bitməyinə az kalır. Ata, vaxt bitir. Məndən başqa da danışmaq istəyənlər var. Hamının ürəyi doludur. Onlar da doğmaları ilə danışacaqlar. Oğlum, salamat qal. Özündən müğayət ol. Mənim aslanım. Allah amanında. Sən də rahat yat artıq. Haqqı halal elə. Halal xoşun, oğul. Mən səndən fəxr edirəm. Bacardılar. Onlar bacardılar. Mən indi rahat yata bilərəm. Ata! Ata! Alo! Ata! Ata! Zəhmət olmasa məni anamla çalışdırın. Tarixi və məkanı söyləyin. 26 fevral 1992-ci il, Xocalı. Davam edin. Canlı efirdə hal-hazırda. Mən biraz hisslərə qapandım. Gəlin, qısa fasiləyə ayrılaq, daha sonra birlikdə olarıq. Bəli, qısa bir aradan sonra yenidən studiyamızdayıq. Həqiqətən də fasilədən öncə çox üzüldük, çox kədərləndik və burada heyətimiz operatorlar. Həm də sevindik, həm də sevindik. Təkcə kədərlənmədik. Elə filmin mesajı əslində, zəng filminin mesajı, çox gözəl mesajı idi. Bizim qalib olmağımızı önə çıxardan mesaj idi. Sadəcə orada əsgərlərin keçmişə, yəni
dünyasını itmiş, şəhid olmuş vaxtı ilə, ataları ilə, anaları ilə danışmağını. Bu ssenari ümumiyyətlə necə oldu? Kimin ağlına gəldi? Kim düşündü bu ssenari? Necə oldu bu qarşınıza çıxdı? Bu filmdə elə bil ki, o bəzi adamlar olur. Rusça çilavik orkestr deyirlər. Ssenarisi də mənimdir, ideya müəllifi də mənimdir. Amma necə oldu? O dövrlər yadımıza gəlir də, prezident çıxır efirdə deyirdi, rayonların adını alamın tükləri biz olurdu. Tükləri ağlama, tükləri heç unutmaram o günləri. Hə, və özü də, məsələn, bugün çıxırdı rayonların adını deyirdi, sabah oyanırdıq yuxudan yenə rayon adı gözdürdü. Elə bir ki, asan bir şeydir də. Hamı Twitter'da oturmuşdu ki, prezident nə paylaşacaq? Hə, düzdür, sürətlə getdi çox, 44 günə, yəni demək olar ki, hər həftə bir iki dəfə çıxıb deyirdi də hansısa rayonları filanı. Yəni bizə amma çox şey gəlirdi ki, elə bilirdik hər gün deməlidir və ucu çatırıq da. Yəni bu o qədər də sürətli bir proses deyil, sağ olsun. Amma və o dövrlərdə zəfər qazandıq, qalibiyyət filan. Açıqcası hamımız bir şok yaşayırdıq da. Gəlin açıq etiraf eləyək ki, inandırıcı görünmürdü. Yəni o vaxta qədər heç kimin ağlına gəlirdi. Pandemiya hərə öz dərdində hayında, ümumiyyətlə də heç kəsin fikrində yox idi ki, Qarabağ qayıdar ya qayıtmaz. Nisiyə bir görəcəyəm. Nisiyə bir söhbət kimi nə var? Yəni heç kəsin ağlına düşməyəcək bir məqamda qəfil başlandı proseslər, müharibə getdi, azad elədi. Yəni əla, yəni ali baş komandana həqiqətən böyük bir qucaq dolusu təşəkkür düşür bu əməlinə görə və zəfər günü olanda bilirsiniz mənim kiçik dayım, anamın qardaşı və böyük dayımın oğlu. İkisi də birinci Qarabağ müharibəsində şəhid olublar. Və bunlar ikisi də mənə uşaqlıqdan əziz insanlar idilər. Çünki istiqanlı, mehriban belə deyək də, hər bir nəsildə o istiqanlı, mehriban insanlar olur. Bəli, bəli. Digərləri soyuqqanlı olur da. Sən uşaq vaxtı hamısına baxırsan belə və səni kim çox oynadır eləyir, onlarla mehir salır. Hə. Və bu iki insan mənim uşaq vaxtı, belə deyək də, məni oynadan insanlar olublar. Yəni mənə ən yaxın insanlar olublar. Mən onda orta məktəbdə oxuyurdum təbii ki və onların şəhid olma prosesi, o tabutların gəlməsi, anamın göz yaşları falan, mən bununla böyümüşəm. Bu, və mən düşünürəm ki, hər bir ailədə, nəsildə olub birinci Qarabağ müharibəsində şəhidlər, elə ikincidə də, yəni elə bir ailə, elə bir insanlar yox ki, toxunmasın. Toxunmasın, yoxdur. Yəni bu bir həmrəylik idi. Yəni bütün hər, özü də mənim kiçik dayım könüllü getmişdi müharibəyə. Böyük dayımın oğlunu düz çağırıb aparmışdılar, yaşına görə də gənc idi. Amma o kiçik dayım kifayət qədər böyük idi və o könüllü getmişdi. Yəni bunun acısından yaşırdı. Bu zəfər günündən sonra mən yuxu gördüm. Bu indi biraz gülməli səslənə bilər, qeyri-adi səslənə bilər, amma bu faktdır. Yuxuda gördüm ki, telefon putqasından bir əskər ağlaya-ağlaya çıxır. Aha. Və mən soruşuram ki, nə olub, niyə ağlayırsan? Deyir ki, heç nə, şəhid olmuş atamla danışdım. Bu söz mən ayılıram yuxudan. İdeya gəlir sizə. Və sonra fikirləşirəm ki, bunu yazmaq lazım, nəsə var burada. Çünki özüm də təsirlənib oyanmışdım. Və açdım Word-də, notebook-da tez yazdım, atdım bir cümlə kimi ki, əskər ağlaya-ağlaya butqadan çıxır, soruşdum nə oldu, şəhid onun atamına danışdı. Və bu mənim beynimdən fırlanır. Zəfər günündən ardasa bir ay falan sonradır, belə deyək də, 3 həftə, 4 həftə keçir, mən bu yuxunu görmüşəm. Və bu beynimdə fırlanır, amma bunu ssenari şəklində gətirmək lazım. Mən ssenarist deyiləm, ssenariliyi oxumamışam, amma aktorluq, rejissorluq, prodüserliyə bu mənlikdir. Və düşündüm, bir iki tanışlar var idi, görüşdüm ki, bunu ssenari eləmək lazımdır, necə eləyək, nə var, nə eləyək. Bəzilərinə dedim ki, keçmişə sən, o necə olur, elə şey mümkün deyil, nə bilim, nə. Baxıram, deyirəm, siz necə ssenaristsiz, hər bir kino təxəyyül məhsuludur. Bəli. Yəni, sizdə bu fantaziya olmalıdır, necə yəni, nə cür olur? Yəni ki, hamı başa düşür ki, real həyatda belə şey mümkün deyil. Bəli, fantaziya olduğunu hər kəs bilir. Gördüm, hamı nəsə belə... Ağız büzür. Hə, belə qəribə bir yanaşmaları var. Məcbur olub oturdum, başladım özüm yazmağa kiçik bir ssenari. Yəni elə hər gün biraz yazdım, sonra doldurdum aralarını, sonra belə nəyəsə gətirdim, kulminasiya nöqtəsi falan təsəvvürümdə canlandıra-canlandıra yazdım. Sonra bayaq dialoq istədim ha. Düşündüm ki, bunun dialoqlarını başqa bir adam yazsa yaxşı olar, daha bəlkə maraqlı, məntiqli. Mən yazmışdım, təxmin atmışdım. Bizim bir dostumuz var, redaktor Lalə xanım Əliyeva. Aktyor Əbdülqəninin həyat yoldaşıdır. Televiziyada işləyib uzun illər. Salamlayırıq. Aha, buradan böyük salamlarımı çatdırıram. Ona göndərdim ki, belə bir ideya var, bunun dialoqlarını kömək et mənə. O da yazdı mənimkilərin üzərində, düzəltdi belə dialoqları. Qəşəng baxdım, xoşuma gəldi. Bəzi şeyləri öz bildiyimi qaytardım düzdür. Sonra incimişdi məndən. Nəysə, bunları yazandan sonra artıq təsəvvür eləyin. Mən indi bunu danışıram qısa müddət ərzində. Burada uca həftələr keçir. Və digər zəfər gününün qeyd olma, ilk
ilk zəfər günü qeyd olunacaq 2021-də. Və mən düşünürəm ki, o zəfər gününə bu film istehsal olmalı, çəkilməlidir, bəli, belə bir şey. Və bu proseslər gedir, həftələr keçir, aylar keçir belə. İndi mənim qısa müddətdə danışıqlarım. Sonra düşündüm ki, əsgər yoluna özümü çəkməyi düşünürdüm. Bu əvvəlcədən belə deyək də bir bəlli idi mənim üçün. Atar oğluna kimi çəkeyim, düşündüm, gözümün qabağına bütün aktyor yoldaşları gətirdim. Və belə oldu ki, Əliqulu müəllim də deyəndim ki, Əliqulu müəllim yaxşı tapındıdır. Həm o dövrlərdə saqqalzat da saxlayırdı, biraz uyğun gəlirdi o biraza. Həm də ki, bizim üz cizgilərimizdə biraz oxşarlıq var, o qaşlarda, filanda belə. Yəni, ata-bala tandeminə uyğun gəlir. Həm də ki, ora 1-ci Qarabağ müharibəsində şəhid olub deyə, elə bir adam istəyirdim ki, bu həm deyək ki, zamanında bir adam öldürə biləcək vətən uğrunda bir insan olsun. Həm də illər keçib bunun içində biraz mülayimlik olsun. Belə bir şeyi nəsə Əliqulu müəllimdə mən gördüm. Buradan onu da salamlayıram. Bizim əməkdar artistimiz. Bəli. Rolun ötəsindən çox gözəl. Zəng elədim ki, Əliqulu müəllim, belə bir dənə kiçik ssenarim var. Bunu sizi görürəm. Bir dənə göndərin, baxın. Heç nə deməyin, prosto baxın. Oxudu, görürəm, geri zəng elə ki, Ruslan, mən çoxdan arzulayıram belə bir şey olsun. Yəni, yaxşı mövzudur, bu hamımızın içindən gələn bir sözdür. Əslində, bu içdən gəlmək nədən qaynaqlanır? Yəni, 2-ci Qarabağ müharibəsində torpaqlarımız işğaldan azad olunanda, sanki hər birimizin o 1-ci Qarabağ müharibəsində şəhid olan qohum-əqrabamıza bir sözümüz var idi ki, qisasımız alındı kimi. Çünki onların həyatı əslində, bu mənim subyektiv bir rejissor olaraq, bir vətəndaş olaraq fikrimdir ki, onların sanki qanı boşuna axıdılmış kimi gəlirdi. Yəni, nəticə yox idi. Bunlar getdilər könüllü, ay huy, gedək, alaq, hamısı öldü, qaldı. Yəni, nəticə yoxdur. Yəni, hamı məcburi köçkünlər axışdı bura. Yəni, bir var ki, sən gedirsən, bu sənin olan uğrunda döyüşürsən və bunu geri qaytarırsan ki, bəli, qaytardım. Bir də var ki, gedib ölürsən. Yəni, qan yerdə qalmırdı. Həyat boşa çıxıb bunlarda əslində. Yəni, bunlar həyatların yarımçıq qoyublar. Heç nə, torpaq üstündə düzdür, vətən üstündə düzdür, amma nəticə əldə olunmayıb. Yəni, ona görə hamımızın bir içində bir söz var ki, artıq rahat yaşaya bilər, ruhumuz artıq şad ola bilər. Yəni, bizə elə gəlir ki, onların ruhu şad deyil, o dünyada narahatdırlar, sıxılırlar. Bu, hamımızın ağlından keçən bir fikirlərdir. Və bu ideya da onun üzərində qurulub ki, bunlara bir müjdə xəbər verir ki, daha rahat uyuyun, rahat yatın. Və orada filmdə də bu sözlər salınıb dialoglara. Nəsə, Əliqulu mənim dedi, filan, çəkilərəm, dedim, çox sağ olun Əliqulu mənim, nə yaxşı, nə gözəl. Və ondan sonra başladıq hazırlıq prosesi. Bir, məkanlar tapılmalıdır. Təsəvvürün, Sovet dövrünün 90-cı illərin təmiri olan mənzil tapmalıyam. Bir düzəngah yer tapılmalıdır. O telefon butqası tapılmalıdır, köşkü. Yəni, bunlar çətin tapılacaq bir şeylərdir. Sponsor falan da yoxdur. Yəni, özüm qərara gəlmişəm ki, özüm hər şeyi həll edirəm. Düzdür, dostlar hamısı ödənişsiz razıdırlar iş görməyə falan. Hər kəs hazırdır, ev tapılmır. Ev tapıram, biri deyir, yox, verə bilmirəm, filan filan. Axırda internetdə axtardım, tapdım. Bəzi saytlar var da, bilirsiniz, axtarırsınız, ev axtarışı ilə bağlı. Gördüm, Sumqayıt şəhərində var. Sumqayıt da mənim doğulduğum, böyüdüyüm bir yerdir. Yəni, tanışdı. Baxıram, zəng eləyirəm, deyir, hə, geri dönəcəm, geri dönmür. Realtorlar, maklerlər. İkinciyə zəng eləyirəm, görəm ki, eyni evdir, amma 2-3 nəfər paylaşır fərqli-fərqli. Heç biri geri dönmür. Üçüncü də gördüm ki, bu ucum konkret biraz daha çox əlamətlərin yazıb. Mən axtarıb tapa bilərəm Sumqayıt uşağı olduğum üçün. Yəni, dostumu da gördüm ki, baxırıq pəncərələrə, bu köhnədir, taxtadır falan. Belə-belə axtarıq. Gördüm, makler zəng elədi ki, bəs o ev satılıb. Dedim ki, yaxşı, gəl belə danışaq. Mən o evi almaq istəmirdim onsuz da. Mənə film çəkmək üçün lazımdır bir günlük. Onun yiyəsi kimdirsə, ya təzə yiyəsi falan. Məni calaşdır elə, bəs belə bir mövzuda şəhid falan. Makler dedi ki, mənim qardaşım şəhid olub. Mən sizə kömək eləyəcəm. Verdi Eviyyəsinin nömrəsini, Eviyyəsinə zəng edirəm, deyirəm, satılıb, deyirəm, bəs bizə çəkiliş üçün lazımdır, calaşdırın yeni sahibi ilə, təmirə başlamamış biz gələk çəkək. O da dedi, film çəkirsiniz, hə, onda gəlin nə vaxt istəyirsiniz, çəkin. Dedim, bəs satılıb, dedi ki, yox, satılmayıb, mən fikrimdən vazgeçmişəm. Maklerlər zəng edib bezdirirlər, ona görə hamıya deyirəm, satılıb ki, əl çəksinlər. Gəlin, getdiyi tanış olduğu İlqar adında bir oğlandır. Anası ilə yaşayır o mənzildə. İlqar, salamlayıram. Buradan sənə də çox böyük dəstək oldu. Yəni, o evin tapılmağı bir tapıntıydı. Yəni, evə girəndə o hava gəlir. Mən hətta İlqara dedim ki, İlqar, burada sən bir çay dəstgahı zat təşkil elə. Mən dostlarımın filan arada bir də yığım nostalji hisslər yaşayan bir nəsil var da. Onlar o dövrü görmək istəyir. Gələk burada bir çay içək, bir mini ev çayxanası kimi bir şey. Pulumuzu verək, çıxaq gedək də. Belə bir gülə-gülə bir zarafatımız da oldu. Ondan sonra o film çəkilişində köşk tapa bilmirdiyim uzun müddət.
İsa, bu filmin Əliyar, bu filmin çəkilişində bir şey şahid oldum ki, əgər sənin yolun düzdürsə, sən düzgün yol, qapılar belə-belə açılır. Hə, buradan tapmırsan, eləmirsən, ancaq gedib belə bir yerdən çıxır ki. Məsələn, o qırmızı telefon köşkü axtarırdıq. Yadıma düşdü ki, mən reklama çəkiləndə bir qapalı məkan var Bakıda, adını çəkməyəcəm təbii ki. Orada qapalı yerdə var. Deyirdim ki, ən axırıncı moment qapalı yer, görüm onu götürmək olur falan. Danışdıq, götürməyə qoymurlar, deyirlər ancaq burada çək. Mənə də təbiət lazımdır. Qiymətini soruşdum, 1000 manatdan yuxarı qiymət dedilər. Çünki o məkan bağlanmalıdır da ki, onların gəlir mənbəyidir o. Neyse, uzun danışıqda endirim elədilər yarı qiyməti 50%. Sonra mən belə bir fikir gəldi ki, əgər o qədər pulu verirəmsə arendaya gedim, bəlkə o köşkü istehsal eləyəni tapım, elə pulu görək nə qədərdir, bəlkə elə o qiymətə gəlir çıxır. Zəng elədik, onlar dedilər ki, yox bizim əlimizdə hazırda sifariş yoxdur, bir brend üçün, bu ödəmə məntəqəsi üçün belə düzəldirlər köşkləri. Dedi, indi yoxdur əlimizdə, olsa da bir aya falan hazır olur. Belə. Kaş mənə deyərdiniz, mən çox sizə yerin deyərdim, ödənişsiz də verərdilər. Bir dənə sonra dedilər, bizdə ki, Ağ şəhərdə var, getdik, baxdıq, onlar da deyirlər, qapısını açmaq olmaz, gəlin yanında çəkin. Hə, belə bir... Sonra təsadüfən yenə girdim sayta ev axtarmaq kimi. Gördüm ki, bizim statistika dairəsi adlandırdığımız yerdə bir gül dükanı var. Onun qarşısına qoyublar belə, sən demə bunlar təmir eləyiblər, köhnə təmirdən çıxandı, artıq lazım deyil. Bu kölə qoyublar. Kölə qoyublar satdığa 450 manat. Zəng elədim ki, qardaş, bəs bunu qoymuşsunuz 450 manatı. Hə, mən də fikirləşirəm ki, uzaq başı 450 manat verməyə razıyam. Dedim, bəs endirim falan nəsə düşdü 400 manata. Sonra dedim ki, mənə kino üçün bir günlük lazım. Dedi, gəl götür apar, heç nə istəmirəm. Götür, qoyarsan yerinə. Dedi, amma şüşələri yoxdur, şüşənin özün gərək sifariş edəsən. Dedim, mənə baş üstə. Nəsə, beləliklə, bax, hər şey görürsünüz, oradan burada gözlənilməyən yerdən çıxırdı. Sonra ən mühüm məqam, bunu vur, daha çox mühüm məqamlar... Bir dəqiqəyə yaxın vaxtımız qalıb. Reklama görə. Fasiləyə, 30 saniyə vaxtımız qalıb. Bəlkə fasiləyə ayrılaq sonra deyək. Hə, ayrılaq sonra deyək. O zaman, hal-hazırda biz fasiləyə ayrılırıq. O mühüm məqam nədirsə, qısa fasilədən sonra Ruslan bəy o qısa mühüm məqamı da vurğulayacaq. İndi isə qısa fasilənin zamanıdır. Bir daha sabahınız. Yeniden studiyamızdayız. Sabahınız bir daha hayırlı uğurlu olsun. Ve verişimizin artık son dəqiqə. Bir neçə dəqiqəsi qalıb bitməyinə. Mən əminəm, söhbətimiz çox maraqlı gedir. Siz tamaşaçıların da ürəyincədə, amma söhbətin bu yerində verişimizin bir sponsoru var. O haqda danışmaq istəyirəm. Əgər seyrək saçlar siz tamaşaçılarda sizə kompleks yaradırsa, artıq narahat olmağa ehtiyac yoxdur. Belə ki, xanımlar və bəylər, saçlarınızın seyrək görüntüsü siz narahat edirsə, saç simulyasiyası proseduru ilə bu kompleksinizə son verin. Saç simulyasiyası baş dərisinin seyrək olan nahiyələrinə saç kökü effektləri verilərək seyrək görüntünün qapadılması prosedurudur. Qansız və ciddi ağrı olmadan icra edilən bu prosedur mikro iynələrlə icra olunur və hər saç rənginə uyğun rənglərdən istifadə olunur. Bundan başqa saç köklərini və baş dərisini zədələməz, ortalama qalıcılıq 5 ildir. Prosedurdan dərhal sonra normal həyatınıza qayıdırsınız. Doktor Rövşənin telefon nömrəsi 055-755-37-37. İnstagramda da saç simulyasiyası Doktor Rövşən yazsanız, doktorun səhifəsinə daxil olacaqsınız. Bütün prosedurlarla özünüz yaxından tanış olacaqsınız. Sizə vaxtımız əslində çox azdır. Mən istəyirdim bayaqki mövzumuzu davam etdirək. Bəli, əsas məqamı biz vurğulamadıq. Ən maraqlı yerdə qısa fasiləyə ayrıldıq. Orada deməli ikinci əsgər ki görürsüz. Bəli. Sonra anası ilə danışmaq istəyir Xocalıda vəfat etmiş anası ilə. O həqiqətən də 2-ci Qarabağ müharibəsinin qazisidir və onun deməli yanında mina partlayıb qəlbə beyninin bir hissəsini sümüyünə aparıb, beyninə toxunmayıb və təsəvvür edin, o oğlan qayıdanda o vəziyyətdə xəstə atası dözməyib, infarkt keçirib rəhmətə gedib. Ay, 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 sonra Heydər Əliyev fondu sağ olsun, o Kənandı adı, Kənanı göndərib Türkiyədə plastikdən düzəldib, qoyub müalicə eləyiblər. Yəni buradan Kənanı salamlayıram. Kənan da bizdən gəldi çəkilişdə. Salamlayırıq. Yəni Kənanı da Kənanın simasında bütün qazilərimizi salamlayırıq. Allahdan onlara şəfa diləyirik. Şəhidlərimizə Allah rəhmət eləsin. Amin. Ailələrinə səbir diləyirik. Doğrudan da Ali Başkomandan və Müzəffər Ordu göstərdiyi bu şücaət bütün dünyaya səs saldı. Bəli. Və hal-hazırda biz qalib ölkənin qalib vətəndaşıyıq. Bəli. Və qalib də liderimiz var.
nə xoş bizə ki, məhz hal-hazırda bu cür ölkədə yaşayırıq. Bəli, razıyam. İsa bir nüansı da vurğulayım. Bu filmdə istifadə olunan bütün medallar, istər Kənanın sinəsində, istər mənim sinəmdə olan medallar, hamısı şəhid ailələrinin, şəhidlərin medalıdır. Yəni, o medalın sahibləri bu filmi görmək kimi bir şansları olmayıb. Onlar biz ailələrindən gedib, yığdıq. Mən düşünürəm, bu onlar üçün də bir təsəllidir, həmin medalları. Ən azı o valideynlər baxanda, o evlərdən gəzib medalları topladıqca, o valideynlər söhbətləşirdik, eləyirdik. Təbii ki, hərəsinin evində bir neçə saat otururduq. O dərdlərini paylaşırdılar, bölüşürdülər və kövrəlməmiş çıxa bilmirdim o evdən. Təsəvvür eləm, onlar bu filmə baxanda nə hisslər yaşayıb, nə emosiyalara qapalıb. Hələ mən adi baxdığım filmə, qısa metrajlı filmdir, bu 7 dəqiqə idi təxminən. Yəni, bu mənə yəni, studiyada belə bir hisslər yaşatdı. Sən təsəvvür edin, həqiqətən şəhid valideynlər və yaxud valideyni şəhid olan övladlar bu filmə baxanda hansı hissləri yaşayırlar. Çox təsirli idi. Buna görə öz adımızdan sizə dərin təşəkkür edirik ki, bunu yaratdınız və tamaşaçıları təqdim etdiniz. Qarşıda necə, bax, bu tərzdə və yaxud da hansı janrda bir film? Dediyim kimi, istəyirəm, biraz indi danışsam bu filmdən sonra loğalıq çıxır ki, yəni görürsünüz də nəcə, belə deyil, amma yenə də mən istəyirəm ki, keyfiyyətlənsin. Bizim bu efirlərdə olan filmlər keyfiyyətlənsin. Fikir verdisə, hər bir detal üstündə necə işlənib, kameranın şəkilə qalxmağı, bəli, bunlar hamısı düşünülüb. Yəni, təsəvvür edin, biz burada danışdığımız şey bu il ərzində baş verib ki, nə var, ilin axırında 8 dəqiqəlik bir şey çəkib ortalığa çıxardacaq. Yəni, əsl filmin qaydası budur. Bizə belə öyrədiblər xaricdə, bu belə olmalıdır. Və ona görə də bu mobil film festivalıdır, filandır, bunları ona görə eləyirik ki, gənclər, əlimizdə ən gözəl alət var, istifadə eləmirik. Çək də film. Bugünkü telefonlar, şükür Allah, bizim köhnə Sovet dövründə çəkilən filmlərə baxırsan, aktyorların üzü görsən bir. Bığından, nə bilim, bir tər təxmini tanıyırsan ki, bu filan kəs aktyordur, filan kəs. İndiki texnika telefon dəqiqliyi ilə göstərir və çox da kiçik ölçülü bir şeydir. Al əlbə, çək bir film. Əsas o da ideyan, rejissor üslubu və yaxınlaşman olsun. Gələcədə inşallah belə bir serial ola bilsin ki, çəkək. Sözünüzə qüvvət, həqiqətən aynəsində işləyəndə Vahid Mustafayevin Qanlı Yanvar və Xoca filmlərinin çəkilişində özüm olmuşam və doğrudan da filmin bir hissəsini çəkməyi nə qədər əziyyətli, nə qədər zəhmətli, çətin bir iş olduğunu öz gözlərimlə görmüşəm. Şaxtalı havaya baxmırlar, soyuğa baxmırlar. Və bir dubl neçə dəfə çəkilir, orada o partlayış səhnələri var. Hər dəfə nəsə alınmır. Çox çətindir. Sabah 20 yanvardır. Çox istəyərdim. Həmin filmlər əminəm ki, telekanallarda nümayiş olunacaq. Əminəm ki, hətta kinoteatrlara belə, mən baxdım, Qanlı Yanvar filmi orada salınıb. Yəni, mütləq, oturun, baxın o filmlərə. O filmlərin çəkiliş prosesini görməsəydim, bəlkə də insana deyərdik ki, kinodur da, çəkdilər, getdi. Amma sırf o partlayış səhnələrini ki, mən özüm gözlərimlə gördüm, bu necə çəkilir və nə qədər çətin bir prosesdir və o soyuqda hər kəs deyir ki, film çəkməyə və tez çəkilməlidir, tez oturdu, yeməyi yedin, çayı içdin, qızınasan deyənə təzən aktyorlar keçir kamera önünə, arxada rejissor Vahid müəllim özü otururdu orada. Yəni, doğrudan da mən təsəvvürürəm, o film nə qədər əziyyətlə çəkilibsə, indi siz bu filmin əziyyətindən danışırsınız. Bir anlıq xəyalən getdim həmin filmin çəkiliş prosesinə. Ona görə çox istəyərdim bizim rejissorlar. Mən anlayıram, pul qazanmaq, kommersiya, hər şey çox gözəldir. İçi mən qarışıq, hər birimiz pul qazanmaq istəyirik. Bu normaldır. İnsan yaşayırsa, amalı pul qazanmaq olur, yaxşı yaşamaq olur. Amma bu qədər ucuz, bayağı filmlərin içində bəzən çalışsınlar ki, bir faydalı bir iş də görsünlər. Mən əminəm, bunun qarşılığını görəcəklər. Çünki biz bu miran bir həyatda yaşayırıq. Yəni, etdiyimizin qarşılığını mütləq alacaq. Bu yaxşılıq da olsa, pislik də olsa, mən əminəm, o çəkilən filmlərin, o cür filmlər çəkən rejissorlara dövlət də öz qayğısını göstərəcək, diqqətini ayıracaq. Yəni, sadəcə bəzi rejissorlar, deməzdim, əksəriyyəti, sadəcə çalışır ucuz, bayağı, komediya, yersiz də, yəni güldürməyən filmlər çəkməyə. Ad olsun ki, iş görüb. Ad olsun, iş çəkdim və ilin sonu hesabat eləyirlər ki, biz bu il filan qədər komediya çəkmişik və təəssüf ki, söhbətin bu yerində veriliş tamaşaçılarla sağollaşmalıyıq. Amma biz sizə təşəkkür edirik, gəldiniz. Verilişi bu qədər maraqlı etdi, söhbətləriniz çox maraqlı idi. Tez-tez sizi xəbərin barda gözləyirik. Mütləq, böyük məmnuniyyətlə gələcəm. Mən də sizə təşəkkür edirəm, dəvət elədiniz. Amma sonda bir aktual mövzu olaraq Sinema Mobil Film Festivalında hər kəsi, bütün gəncləri iştirak etməyə səsləyirəm. Mobil telefonla film çəkin, göndərin, hələ ki vaxt var. Qəbul eləyək, bəlkə də 2000 manatın, 800 manatdan 2000 manata qədər pul
mükafatın sahibi siz olacaqsınız. Sağ olun, sağ olun, salamat qalın. Xəbərin var verilişini Dr. Rövşən Dadaşovun sponsorluğu ilə izlədiniz.